Amir Xəlil növbəti böyük üzləşməni həyata keçirdi. İki ailə üz-üzə gəldi, ara qarışdı. Nərminin iki övladı ondan intima etdi. Bəs Nərmin Amilin təklifini qəbul edəcəkmi? Uşağımı mənə verirsə almayacaq istəmirəm. Uşaqları üçün mübarizə aparacaqmı? Efirdən sonra nələr baş verdi? Bəs arvadı tərəfindən şiddətə məruz qaldığını deyən mehman hansı görüntüləri təqdim edəcək? Evimi, eşiyimi yığışdırdılar, qapıya maşın saldılar. Şok, şok, şok olay. Ofeliya xanımın 28 yaşlı oğlu niyə öldürüldü? Birini torpağa basırdılar. Bu ölüm hadisədən sonra onun digər oğlu niyə həbs edildi? Bu və digər olaylar. Şousuz olaraq yayınlanan Gəl Danış sosial kriminal layihədə az sonra... Amir Xəlilin jurnalist araşdırmasında Gəl Danışda. Hər vaxtınız xeyir olsun. Gəl Danışda sosial kriminal layihəniz görüşünüzə gəldi. 51033-99 dünən burada bir reklam arası baş verənlər və onsuz da mən bilirdim ki, etibar haqlıdır. Özünə də dedim, nələr baş verir? İki uşaq konkret dünən Nərmini, nə idi qızın adı? Nərmini istəmədi, bu gün Nərmin gələcək, gəlməyəcək, bilmirəm, amma bu gün çox sirlər açılacaq. Yəni, bir ana öz həyatını, belə deyə, daha doğrusu balalarını öz həyatına qurban verdi. Amma burada dırnaq arasından gedir söhbət. Yəni, adam heç bir reaksiya vermir. Deməli, efirdə görüb etibarı gəldi, bağlamı istəyirəm dedi. Baxmayaraq, uşaqlar dünən verilişdən sonra psixologumuzda söhbət elədi. Qəti şəkildə analarını istəmədilər. Çünki o etibardan ayrılır, boşanır, gedir başqasına. Ərəm bu zaman uşaqları aparır Nərmin. Uşaqları aparır və uşaqlar dünən nələri danışdı, nələri. Dedi ki, bizi atalığımızda, yəni o kişiyi ad çəkir, yağışda çöldə belə döyürdü. Yəni, bizi çox döyüb, ona görə biz atamızı istəyirik. Yəni, psixolog niyə rəy verdi mənə? Çünki dedim, bəlkə indi ola bilər öyrətmək və s. Amma burada öyrətmədən söhbət etmir. Burada uşağın 11-12 yaşları var. Yəni, bilirlər nəyə necə olduğunu dərk edirlər. Ona görə bugün danışacaq nəyin baş verdiyini. Həqiqətən də təəssüf hissi keçirdirəm. Çox təəssüf hissi keçirdirəm ki, bəzən də belə olur. Övladlar, nə bilmək, açıq deyək də, bəzi hisslərinizə görə siz balalarınızı qurban verməli deyilsiniz. Yetər artıq. Yenə də biz bugün göstərəcəyik. Mən dünən istəmədim onu, həmin günü təqdim edim. Amma bugün baxıram ki, mütləq qaydada təqdim olunmalıdır bu məsələ. Çox ciddi məsələdir ki, az yaşlıdan gedir və şiddət söhbəti var. Mən qarşı çıxırdım dünən, bu günə kimi, ki o analıqda məhrum edilməsin. Çünki uşaqların izahatı var, uşaqların 7 yaşı keçdiyi üçün fikirləri var. Amma görünən odur ki, elə o alimət də silinəcək. Hətta mən etibara, əgər yenə də deyirəm, saat, hələ bir saat vaxt verəcəm Nərminə. Bir saat ərzində o addımını atmasa, görüşlə də bağlı heç bir müraciət götürməyəcəm. Halbuki dünən mənə etibar... Oy, boynum xırçınladı, nətər aşağı daxdım. Halbuki... Yox, Nərmin nahıdırdı, hə? Halbuki dünən biz nə dedik? Zahar da dedi ki, amil istəyi humanizmini göstərsin, ona görə təşkil edir. Mən etibarı da çəkdim kənara, dedim nə olur olsun o uşaqlarla görüşməlidir ana. Sən də şərait yaradacaqsan. Belə şərtimiz olmuşdur. Bu adam isə o şərtin üstündən görünən odur xət çəkdi və bildiyini də elədi. Hər halda biz danışacaq bu məsələləri mütləq qaydada. Azad Məmmədov buradadır. Dünən qısa danışdıq, aliment əvəzinə ev verib və belə ailələr var. Bizi diqqətlə eşitsinlər, izləsinlər. Baxmayaraq, bu məndə artıq neçənci mövzudur, təbliğat edirik. Amma düzdür, bunun başına gələndə, hədə, bunun başına gələndə də biz efirdə idik də. Ona görə yenə də eyni hallar baş verib. Rəna buradadır. Rəna üçün gələn mesajlar var, məlumatlar var və deyirlər, yenə də fikirlərindədirlər. Rəna bugün də şərait yaradacağım, qısa sözünü desin və ondan sonra iş artıq məhkəməyə girəcək. Bunu da bilmək lazımdır.
Qız xanımla bağlı axtarışlarımız davam edir. Anası buradadır. Yəni axtarış yox. Daha doğrusu axtarış dayanıb. Sadəcə təqdim edirik anasının da istəyi ilə, bizdə ərizəsi ilə, sənədləri ilə ki, qız xanım çıx ortaya. Sənə gəl yaşa deyən yoxdur. Balalarınla bağlı, qız tamam nənənin nəvələri ilə bağlı məlumat ver. Bu ana neçə vaxtdır bax belə göz yaşlı qalıb. Gəl çıx ortaya. Deyir, nədir? Necədir? Qəbul edirəm də. Bundan artıq nə desin sənə? Qəbul edirəm də deyir. Bir zəng elə deyən ana, mən yaxşıyam, tamam, sənin çağırışına səs verirəm. Yığ bu nömrəni, biz qorxuruq artıq, mən onsuz da dedim sənin yerin haqqında, anana məlumat verdim. Amma müəyyən addım ata bilərsən, gizli bir addım ata bilərsən. Yəni bunun üçün mütləq qaydada, bax, ekranda nömrəmizi görürsən, yığ, deyən bizi yığın, geri yığacaq hətta. Yəni o cür mən sənə rahatlıqla yolu başa salıram. Etibarı dedim, danışacaq. Ofeliya xanım buradadır, Ofeliya xanımın oğlu öldürülüb. Ölüb yoxsa öldürülüb və onun bir oğlu ölüb, bir oğlu da həbs olundu. Bu hadisə necə baş verdi? Dəhşətli bir hadisədir, dəhşətli bir cinayətdir ki, biz bu gün bunun təfərrüatları ilə danışacaq, çox mühüm məqamları ilə bir yerdə. Səbirli ol, səbirli ol, səbirli ol. Mehman Abbasov da buradadır. Yoldaş tərəfindən şiddətə məruz qalıb, amma mehmanla bağlı da bizim deyəcəklərimiz olacaq. Dünən mənə bəzi məlumatlar gəlib, gedişatda mən təqdim edəcəm. Yeri gəlmişkən bir məlumat da verim. Deməli, bu Axsu Mərkəzi Xəstəxanası ilə bağlı mənə bəzi şikayətlər gəlirdi. İndi görünən odur, Soltuyev Etibar Şükrullaoğlu. Bəzi şikayətlər gəlib Axsu Mərkəzi. Görünən odur, yenə də biz bir həftəmizdə Axsu Mərkəzi Xəstəxanasına aid edəcəyik. Çünki burada bir dələduzluq var. Sabah qəhrəman da burada olacaq. Yəni, bu Axsu Mərkəzi Xəstəxanası ilə mən istəmirəm, heç çox var bu bir nəfərə görə ümumi məsələ olsun. Amma bu xəstəxananın daxilində baş verirsə, hə, zarar. Daxilində baş verirsə, mütləq qaydada bununla bağlı addımlar atılmalıdır. Hər halda bu etibar həkimlə bağlı digər şikayətlər də var idi bizdə. Yadınızdadır, xatırlayarsınız, təcili yardım qəzası söhbətində də etibarın adı çəkilmişdi. Etibar həkim təcili yardım vurmuşdu. Ana ölməyinlə də bağlı. Amma hər halda bu gün bütün kadrlar arxivlərində hazırlanır. Axsu Mərkəzi Xəstəxanası ilə bağlı. Bütün arxivləri açacaq, efirə vermədiyimiz anlar da olacaq ki, biz əsas da bu Soltuyev Etibar həkimlə bağlı. Hər halda mən əminəm, adı çəkildisə bu dəqiqə nə qədər zəhlə gələcək ki, mənə də alladı və s. Bu sənətləri biz yığıb Daxili İşlər Nazirliyinə. Hətta mənə dedilər ki, Nərimanov rayon icra hakimiyyətinin adından da istifadə edirmiş adam. Təsəvvür edin, nə bilmə, oğlu, sinif yoldaşı oldu, nəsə. Belə bir hadisə səs yazılarına indi əməkdaşlarımız tam olaraq qulaq asacaqlar. Yəni, bu qədər də olmaz. Dələduzluqla bağlı mübarizə getməlidir. Şikayət həkimlik peşəsi ilə bağlıdır, yoxsa nə ilə bağlıdır? Pensiyaya düzəltmək adı altında. Axsu Göyə Mərkəzi Xəstəxanası insanlara pensiya düzəldir. Bu boyda qalıb bu Sosial Müdafiə Nazirliyi görünə oldu. Hələ iddia olaraq qalsın və biz bu məsələlərə bir-bir aydınlıq gətirəcəyik. Təbii ki, sırası ilə. Görün başqa. Aha. Yəni, bunların hər birindən danışacaq. Bir elanı nəzərinizə çatdırıram bir daha. Əhmədov İlyas Ramazan oğlu olub. Onun qızı Rəhilə xanım öz əmsi oğlanlarını axtarır. Söhbət Əhmədov Səfərin övladlarından gedir. Digər əmləri də var. Əhmədov Əhməd, Əhmədov Dəmir. Əsas da Əhmədov Səfərin övladları. Biz onu tanıyanlar, bax, ad soyadı çəkirəm, nə olar? Bizə məlumat verin. Çünki dünən gələn mesajlar var. Təqdim eləyəcəm, yenə də qoy, oxuyayım. Övladları kimdir? Əhmədova Elmira, Əhmədova Nicar, Əhmədov Fərhad, Əhmədov Faiq. İsmailıda Lahıç qəsəbəsinin özünün kəndi var. Həftə soylu kəndi, həmin kənddəndir olduqları ehtimal olunur və Əhmədov Səfər Ramazan oğlu Nərimanov da yaşayıb. Yəni, onun uşaqları bizi eşitirsə, çox xahiş edirəm, bizimlə əlaqə saxlayın. Sadəcə, Rəhilə xanıma atasının həm də məzarı lazımdır, onu görmək istəyir. Elə görüşmək istəmirsinizsə, elə deyin, məzarının yerini biz də bu məsələdən danışaq. Reklam arası çox mühüm məsələlər baş vermişdir. Etibar dedi, inanmıram o qadının o hala düşməyini. Bizim qaynar xəttimizdir. Hər bir məsələdən danışacaq. Yenə də deyirəm, bugün qərar verəcəm şəxsən özüm, etibarla bağlı, etibarın övladları ilə bağlı. İndi mən reklam arası etibar danışdım Vəfa xanımla. Uşaqları mütləq görüşdürürsün onunla.
Uşaqlardakı o travma heç olmasa bir az sakitləşdin və atalarını istəyirlər uşaqlar. Hələ ki deyəcəyib. Cəlilabadda bir hadisə olub yeri gəlmişkə. Mən bugün 16:45-də xəbərsiz olacaq, bilirsiniz, verilişimizdən dərhal sonra. Mən çox təəssüf hissi keçirirəm. Həqiqətən də bu qədər də olmaz. Bu naşılığı kimdən öyrəniblər bu bəzi icra hakimiyyətinin nümayəndələri? Ateş bir təqdim elə o Cəlilabadı. Deməli, yəni bu qədər olmaz. Biz yaşıllıqdan danışırıq, biz problemlərdən danışırıq. Baxın, əziz tamaşaçılarımız. Adamlar ağacı asfaltlayıb, asfalt vurublar. Adam bu qədər, necə təbliğat aparım ki? İndi baxacaqlar, deyəcəklər, Amil danışır. İndi bu ağaca necə su verək? Bəziləriniz susuz qalmayasız, yazıqsız. Bax, bu ağac da canlı da, bu ağacı, yox, ateş bir planda verir zəhmət olmasa. Qoy diqqətlə baxsınlar. Deməli, səki boyu ağacları asfaltlayıblar. Yəni, bu canlıdır. Bir ağacın kəsilməsinə görə 3000-5000 cərmələr yazılıb. Bu, yaşıllığı qorumaqdır. Bunu hansı naşı adam edib, buna gülərlər, buna valla, buna biz güldük. Bax, mən material təqdim edəndə Səmaya xanım da özündən çıxdı ki, ay Amil, bu nədir, belə bir biabırçılıq olar. Bu, Cəlilabadda baş verir. Baxın, indi bugün daha təfərrüatları ilə 16:45-də xəbərsizi izləyəcəksiniz. Amma buna, ağaca bu suyu necə verəcəklər? Yəni, bunlar bu canlı, bilirəm, buna da söz tapacaq bunu eləyən, deyəcək ki, sonra açacaqdıq da. İndi fakt göz qabağındadır ki, mikrofonu. Yəni, bu... Özdə təbiətin elə bir vaxtıdır ki, bu canlılar ancaq yağışdan, qarından qidalanırlar. Sən onu usta sulamırsan, bədbəxt edib qoyubsan, biraz da betonu töküpsən. Bilmirəm. Bu asfaltın ora qırı da axıb onun dibinə. Çox biabırçıdır, bu çox biabırçıdır. Çox biabırçı bir hadisədir. Bu Cəlilabad mərkəzində baş verib. Yəni, inanırıq ki, biz sabaha biz görüntü görəcəyik ki, bu məsələ həllini tapıb. Yəni, adətən mən biraz səbirli oluram, amma da bu mövzuda da yox da. Biz yaşıllıqdan danışırıq. Qurumuş ağac olur bölgədə, mən onu kəstirənə kimi da zəng eləmədiyim yer qalmır. Zülüm çəkirəm. Bunlar gəlirlər burada, baba, asfalt örtüyünü vurublar ağaca. Deyirlər ki, biz bax, belə, bizdə yeni texnologiyadır. Çində, İtaliyada, başqa ölkələrdə hətta ev sahibi narazı olanda ağaca dəymirlər, yolu ağacın kərarından çəkirlər və yaxud da onun üçün şərait yaradırlar. Bunlar götürüb asfalt örtüyünü, və bu formada da təbliğ edirlər. Yəni, inanıram, inanmaq istəyirəm ki, bugün bu məsələ həllini tapacaq. Yəni, bu Cəlilabad üçün yaraşmayan bir hərəkətdir. Bəlkə də başçının xəbəri yoxdur, amma bunu edirlər. Bu səliqəlik deyil. Yəni, bu düzgün hərəkət deyil. Yaşıllıqdan danışırıq. İndi Cəlilabadda biri, yazığın biri, qurumuş ağacı kəsən kimi 1000 manatı qoyursunuz onun boynuna ki, bəli, olmaz. Biz də bunu deyirik. Amma da özünüz ağacı asfaltlanmışsınız. Nə deyək? Sabah da yəqin qaşıyarsınız bu ağacı. Bilirsiniz, Amil müəllim, bu bəzilərin, deyirəm, hamı demirəm, inzibati razı vahidlər, nümayəndələri, bəlkə də oturduğu stolun dərk eləmirlər. Bunlar ölkə başçının kiçik nümayəndələri yerdə. Onlar ölkə başçının apardığı siyasəti hər gün yox izləməlidirlər. Dəfələrlə möhtərəm prezident deyib ki, ağacları kim kəsirsə, orada o binanı yıxmaq, orada ağacı təzdəndən əkmək bu adamı cəzalandırmaq lazımdır. Bəli, və cəzalanırlar da İbrahim müəllim. Sadəcə artıq bu adımı atan cəzalanmalıdır. Bəli. Bu o deməkdir ki, həmin onda qurum, sonra gedib heç kimin qapısında deməsin ki, ağac problemi var. Nəysə, təfərrüatları təqdim olunacaq sizə gedişatda. Daha doğrusu 16:45-də xəbərsiz bizdən dərhal sonra xəbərsiz veriliş yayımlanır. Biz başlayırıq bir daha elanımı mən təqdim edim zəhmət olmasa. Deməli, Əhmədov İlyas Ramazan oğlunun övladı Rəhilə xanım öz əmlərini axtarır, əmsi uşaqlarını axtarır. Söhbət əmləri Əhmədov Əhməd, Əhmədov Səfər, Əhmədov Dəmirdən gedir. Əsas da Əhmədov Səfər Ramazan oğlunun övladları var. Bunlar kimdir? Əhmədova Elmira, Əhmədova Nicar, Əhmədov Fərhad və Faiq bəy. Lahıcın Həftə Soylu kəndindən olduqları deyilir əslən, amma Nərimanov rayonunda yaşayıb sonradan Səfər əmisi. Rəhilə xanım həm də atasının məzarını istəyir, yerini bilmək istəyir. Hərə bir söz deyir, bizə qurt qapısı deyən oldu, adamdar tərəfləri deyən oldu. Hər halda Nərimanov da elə qəbir sandıqda olduğunu deyənlər də oldu, amma hər halda əmsi uşaqları ortaya çıxsa, çünki zaman elə oldu ki, yolları ayrıldı, yarısı Axsuya getdi, yarısı bu formada, ona görə bu məsələ də diqqətimizdə qalsın. Biz etibarla bağlı danışacaq mütləq qaydada, amma mən istəyirəm Ofeliya xanıma mikrofonu verək zəhmət olmasa. Mikrofon orada dostlar, kimdədir? Ofeliya xanım, götürün mikrofonu. Ofeliya xanım solundadır.
Allah rəhmət eləsin oğlunuza. Bir oğlunuz rəhmətə getdi, bir oğlunuz yaralandı, daha doğrusu həbsxanadadır. Həbs dövrünə gələcəyik, amma biz bilməliyik bu düzgündür, yoxsa yox, nə baş verir. Neçə yaşları vardı oğlunuzun, oğlanlarının? Yaxın tut. Niyazin 28 yaşı, Kemalın 37 yaşı. Ölən Niyazdır, hə? Bəli, ölən Niyazdır. Evliydi, 3 dənə balası var. Vay, vay. Elə bil, yaş yarımın da biri, 3 yaşında da 2 dənəsi, əkiz qızı var. O yaşlı uşaqlar gör nə qədər travmalıdır ki, gecələr durub atasını axtarır. Maşın küçədən keçəndə yürür ki, atam gəldi, dədəm gəldi. Çox böyük dərdim var, Amil müəllim, çox böyük dərdim var. Haradan gəlmiş Sofəliyə xanım? Daş kəsən əmir var kəndində. Necə olub hadisə? Yəni, Niyaz oldu birinin adı da, rəhmətə girəm. Niyazi, Niyazi. Niyazi necə oldu? Harada oldu? Nə vaxt olub hadisə deməli? Keçən il dekabrin 11-i günü, səhv eləmirəmsə, yəni... Necə olub hadisə? Hadisə belə oldu ki, oğlum Kemal müəllim yoldaşına həm də ki, uzaq qohumuydu. Münasibətimiz var idi, gəliş-gedişimiz var idi. Yəni, bu Kemal Bayramov oğlum. Kredit götürəndə bunu deyibdi ki, sən bana 1000 manat ver, 2 aydan sonra sənədlərimi düzəldim, götür və özünə qaytaracam. Ta oğlan bu oğlan qaytarası olmuyordu. Bunu da açıqlananda mən eşitdim, dedim ki, ay bala, bir-birinizlə üz-göz olmaq, qoy mən böyüklərinə zəng eləyim. Bəlkə bir yola gələlər. Niyaza dediniz, Niyaziyə dediniz. Niyazin şəkli Kemala, var bizdə. Kemala, bəli. Bir baxaq bir saniyə, oğlana görmək istəyər. Budur oğlunuz. Qar yağın, narın, narın dallarım o yaşlı yar hallarım olanın hatırladığı 28 yaşlı Daşkəsəndə 28 yaşlı Niyazın müəmmalı ölümü. Oradan da müəmmalı olaraq bu ananın 2 övladınız vardı anacan yoxsa 2 oğlu var imiş elə bir qızı da. Mikrofona zəhmət olun. Mikrofona de, eşitək hamımız. Sənə qurban olum. Umut yeri bəs deyib sizin yanınıza gəlmişim ki. Yox, indi biləcəyik. Biz hüquqşünas da ayıracaq, vəkil də ayıracaq. Amma de görə necə oldu? Bu sirin üstünü, bax bu efirdə açmanızı istəyirəm. İnşallah. Pulu verib, deməli. Pulu verib, qaytarıb verməyibdə. Hə, kəh itkin düşdü. Həmən o pulu alan müəllim yoldaşı. Kəh dedi ki, verməzdin. Kəh dedi, verəcəm. Kəh dedi, falan yerə gəl, verim. Kəh dedi, falan yerə ver, gəlim. Hər dəfə gələndə bir bahanə ilə mən də dedim, ay bala, qoy zəngiliyim, böhlərinə deyim. Bəlkə bir qərələ gələlər. İndi razı ola bilsin ki, elə qırıq-qırıq verərlər də. Mən zəngilədim qaynatasına, dedim ki, yaxşı, arada xətir hörmətimiz var idi, bu yaraşardı mı? Mənim evlatlarım sənin başına belə oynaşsa, allaşsa, nətər olardım. Qaynanası götürdü oradan telefonu, kişi, nə bilim, elə kişilərə, nə bilim, heç, elə bil, heç nədir bu evdə. Əlinin çəkdə aldı ki, nəvəm Ayxan, o pulu alan əlinin oğlu, uşaqlarla, dostlarla uşaq bıçaqlamışdı. Yəncə 7000 verib onu polisdən çıxartmışım. Bir də zəng eləmə, yer üzündən yer yanını kəstirərim. Ona tana nəvə saldı, qayıtdı ki, oğlanlarına de qavağıma çıxsın. Ayxan əlindən aldı, dedi, oğlanlarına de qavağıma çıxsın. Həm də bu Niyazi yanım deyildi. Dedi ki, ay, sana bir söz demədi ki, Ayxan, yəni dedi ki, dədən borcunu versin də. Ona kimi mən ad boy verdim. Adboy verdim, qayıtdı, bu bir də yığdı, Ayxan bir də yığdı, ay Niyazi belə çıx, ay Niyazi, elə bir şadlıq saray var, Vüsal şadlıq saray, onun yanına çıx, nə bilim, hara çıx, ona tana, mən adboy verdim,
Niyazın özünə yığdı. Niyazın özünə yığanda bunu Niyazın əlindən mənim balcım öyündə qonaq qalmışdıq. Uşağı malicə gətirmişdik. Niyazın iki dənə xəstə uşağı var idi. Balcım əlindən aldı. Dedi ki, zəng elədi ki, Niyazı, gəlmişik qapınıza, çölə çıx. El eləmə ki, içəri girim uşaqlarınla, körpələrinlə bir yerdə qırım. Mən inanın Allaha o vəziyyətdə çöl darvaza yürüdüm. Əxyalım başı açıq, darvazayı qıfırladım. Gəldim, ona tanı bu Niyazı baldızım qoymamışdı qavağına durmuşdu ki, çıxma da, lazım deyil. Ona da qapıyı da qıfırladım. Dedi, az, eğer ki, içəri girəcəm, uşağın içinə lazım deyil. Dəndə mən dedim ki, çöl qapıyı qıfırlamışım, arxayın ol. Nəsə, bu əl çəkəsi olmadı. Döndü, zəng elədi. Niyazı belə çıx, Niyazı belə. Niyazı bıraxardıq mı? Bıraxmadıq, çıxmadı. Ta yatışdılar. Axşam yatdıq hamımız. Mən gec yatdım. Dedim, birdən uşaqdır da, təsirlənər, durar çıxar. Gec yatdım. Səhər də durdum işimə, gücümə. Nəsə, işimdə deyəndə yalnız o malicədə olan nəvələrimin dərdindən parniklərə gedirdim bu yaşımda. Nədir, onların malicəsinə kömək bir 10 manat gündə öyə pul gətirirdim. Getdim işə, qayıdıb gələndə gördüm, yoxdular. Balcızıma dedim ki, hanılar, dəndə dedi ki, əldən pul almağa gedibdi. Əli deyibdi ki, gəlin, yarısını verəcəm pulunuzun. Dəndə mən zəng elədim ki, o böyük oğluma. Ay Kemal, haradasınız? Dəndə dedi ki, mama, xəstə xana gəlin. Sizə qurban olum. Oradan sonra da mən öldüm. Nə tərk etdim, nə tərk etmədim. Ölmüş bir ölü getdim ki, balalarım qan içindədir. Mesistra gördüm, polisə dedi ki, qardaşlardan birinin vəziyyəti ağırdı. Yalvardım, hasıdır, qaçdı, dedi xala, məndən soraşma. Nəsə, əməliyyatdan çıxartdılar. Polis dedi ki, nay xala, əli də ölübdü. Qaldım çaşbaş. Nə deyim, burdan anarsınız, sizdən xahişim odur ki, kamerayı. Baxılacaq. Mənə kömək. Kim vurub oğlunu? Mənim oğlumu. Oğlum orada danışdı ki, elə bil bir müddət yatandan sonra aildə. Qalx, dedi ki, mama, əli öldü. Əli nə? Əli öldü. Əli, bu əli o qarşı tərəf pul alan. Dedi, əli öldü. Ölübmü əli həqiqətən? Həqiqətən ölübdü. Oradan anarsın, kamera baxsanız biləcəksiniz əlinə tər öldüyünü. Yəni, mənim uşaqlarımın sizə günahı nədir? Əli öldü deyən kim oldu? Niyazi? Niyazi. Bir də dedi ki, mama, qarşı tərəf hücumə keçər, mənim uşaqlarımı olduğumuz yerdən çıxardım. Yəni, Ofelə xanım, belə başa düşdüm ki, Əli də gəlib söhbətə, sizin iki oğlunuz da gəlib. Və belə rəsmi, yəqin ki, indi birazdan biz maraqlanacaq. Hər halda nə idi digər oğlun adı? Kamal? Kamal onu öldürüb, belə düşünülür. Kamal onu öldürmüyüb, sizə qurban olub. Odur mənim istəyim ki, o kamera açılsın, efirdə verilsin. Bir ildən sonra, bir il tamam olunub, amma kamera görüntüsü qalmaz. Belə şahidlər kim olub? Hadisə yerində kim olub? Kamal, Əli, Niyazi. Kamalla Niyazi gedibdi ki, Əli gəldi, düşüblər həmşəki kimi, əl veriblər, görüşüblər. Deyib ki, ay Əli, biz kəndə getməliyik, bizi yola sal, biz çıxıb gedək, tələsik gəlmişik. Dəndə Qadif deyibdi ki, mən başqa yerdən götürəsiydim pulu. Nə qədər pulun söhbəti gedib ortada? Min manat. Min manat. Min manatı iki nəfər ölüb. Dəndə deyibdi ki, oğlum, Ayxana demişim, bir yerdən eləmişim yerini. Ayxan gətirib gələcəkdir. Bu dəmdə baldızım zəng eləyib ki, ay Əli, axşam uşaqlar telefonda biraz ağızlaşıbdı, hadisə törər, ha? Dəndə Qadif deyibdi ki, yox, ay, bibi, elə şeyim olar, arxayın ol. Elə deyib, hanı, Niyazi, hə, yanımdadır, uşaqlar yanımdadır. Dəndə Qadif deyib ki, Niyaziyə ver görüm, yanındadır mı? Dəndə Niyazi alıb deyibdi ki, ay bibi, 5 dəqiqəliyinə söhbət eləyirik, yanındayıq, gələcəm. Əlinə də telefonu qatar özünə verib. O dəmdə Niyazi dedi ki, maşından 5 nəfər töküldü, nümrəsiz maşından. Mama, bıçaq əllərində töküldü. Daha gözdülər. Bu min manata görə. Bəli, bəli, bəli.
Bəli. İndi söz verəcəm, bir hələlik bir yerə qoyaq mikrofonu. Çünki reklam arasında bir sorğu verəcəm, ünvanlayacağım. Bugün gəlsin o sorğuya cavab çalışacağım. Amma hər halda bu da bir pistə olsa, örnək tərəflər olsun. 1000 manatdan ötürü, heç, ümumiyyətlə puldan ötürü. Yəni görün nə hallara gəlib çıxmışıq. Mən verəcəm söz. Deyirik, davam eləyə 510-33-99 ixtiyarınızdadır və müraciətlərinizi ünvanlayırsınız. Baxın, indi burada məsələ biraz başqa cürdür. Təbii ki, gəlmişsiniz, amma hər halda sorğu da ünvanlayacaq. Birazdan indi ekspertlərimizdə sualları olacaq. Siz, belə deyək də, döyüşdə olmamışsınız. Döyüş taylarda, o da mübahisədə, davada olmamışsınız da, Ofeliya xanım. Amma o əlinin neçə yaşı olub? Mən 42 yaşı olmalıdır. 42 yaşı. Amil müəllim, xahiş edirəm, o kamera efirə verilsin. Yox, o kamera görüntüsünə inanmayın, bir ayaq silinir. O müsəddikdə olsa bilinəcək. Bir dəqiqə bir söz deyək, gəlin Allahla danışaq. Bax, oğlum, Allah rəhmət eləsin, 28 yaşında Niyazi. Bəli. Bu adam görüşə gedirsə, niyə üstündə bıçaq aparıb? Görüşə getməyibdə, anladıq ki, gəl pulu verim. Bildim, niyə üstündə bıçaqla gedir? Belə deyil, niyə üstündə olmuyor, maşında olubdur. Amil müəllim, o bıçaq həmişə maşında olubdur. O heç vaxt üstündə bıçaq. Bu bıçağı niyə gəzdirirlər bu cavanları? Bıçaq lazım idi, çünki bir yanımız Bakı idi, uşağın müalicəsi. Bir yanımız kənd idi, bir yanımız gəncə. Ay xanım, yoxu, siz nə danışırsınız? Maşında var idi. O demirdin ki, ay oğul, bu bıçağı yığışdır burada. Yox, özümüzə lazım idi axı. Bir ev həşəsi kimi. Uşaqlıydıq, meyvə kəsməyə, ay sağ ol, lazımımız idi. Niyazi heç hava üstündə bıçaq saxlayamıyor. Ancaq atam maşında olubdur. Yox, amirdən, insan özü meyvə olub. Mən kimisə qaralamıram burada. Yol gedirik, biz də yol gedirik. Lös, siz nə dediniz? Basmaz qutular var da, evdə doğrayırsan, hazır qoysan meyvələr içində, yol boyu uşaqlara verirsən, ya özün yiyirsən. Bıçaq gəzdirmək elə odur. Mübahisə meyli. Bəli. Özünü qoruma əlaməti olaraq gəlmək elə odur. Mənim oğlum müqayisəyə də getməkdir. Mənim oğlum müqayisəyə gedəsi olsa elə onların qabağına çıxardı. Çıxməkdir. Görə, qulaq açar. Qardaşına zəngləyibdik. Bax, Zar, söz verəcəm. Anar, dəfələrlə şahid olmuşsunuz belə mübahisələrin. Yəni, bıçaq aparmaq psixologiyasında bilirsiniz. Bəli, bəli. Əvvəlcədən düşünülmüşdür. Əvvəlcədən düşünülüb, planlaşdırılıb. Özü də burada bir az müəmmalı tərəf odur ki, yəni bunlar hazırlıqlı gediblər. Əgər müdafiə... Yox, bir dəqiqə səbirli olaq. Bunların qabaqcadan nəsə düşmənçiliyə... Çünki özün arkamaniyyə ilə mübarizə aparan qardaşınızdır. Bunların öncədən nəsə düşmənçiliyə olub, yəni pul məsələsindən də olub. Çünki insan ölümü, yəni gedib insan öldürmək, yəni əvvəlcədən bıçaqlaşmaq. Bu, başqa bir məsələlər burada var. İndi belə bir götürəndə Niyazinin əlində bıçaq getmək və əlinin üstünə, oğlu Ayxanın üstünə, bıçaq maşında qalıb. Oğlu da yaralanıb deyirlər. Oğlu yaralanmayıbdır, xeyr, yalan sözdür. O kamera açılmasa, əlbəttə günah mənim uşaqlarımda qalacaqdır. Mən ona görə sizə üst tutmuşum ki, o sözü üst tutmaqəbətin bildik. Bir dəfə dediniz, yəni onsuz da mən verirsən sonra baxacaq, bu iş bizdir, yoxsa yox. Yalnız mənim köməkliyim kamera ilə. Oğluna nə qədər iş veriblər? Hələ verilməyibdir, yəni istintak gedir, amma istintak əksinə gedir. O detalları Zahir bəy məşğul olacaq. Bıçağı özür istəyirəm. Qoxdum, Allah köməyin olsun. Mikrofon açıb. Eyb yox, eyb yox. O yadigarın problemdir. 2% getdi ondan. Buyurun, buyurun. Yox, bıçağın biz təkcə bu iş üçün demirik. Ümumiyyətlə, bıçaq hər bir insanın əlində nə vaxtsa bir cinayət törədə bilir, adi insan. Üzr istəyirəm, axıra kimi qulaq asın. Bıçaq ancaq cərrah halında əlində ömür uzadır. Adi insanın əlində ömür qısaldır o. Qəşək. Ancaq cərrahın əlində ömür qısaldır. Bilirsiniz, insandır, bir də görürsün, əlində bıçağı var, ya maşında bir əsəbləşdi, şeytan yoldan çıxartdı, alır 50 dənə xəsarət törədə, 50 hadisə törədə bilər. Ona görə də mən bütün insanlara deyirəm, bu maşında da bıçağı gəzdirmək düzgün deyil, cibdə də bıçağı gəzdirmək düzgün deyil. Ona görə də əsəbləşəndə əl atacaq bıçağı, o daha ona qədər saymayacaq. Amil demişsən, ona kimi say sonra. Bəli, hə. Ona görə də bu bıçaqdan biraz uzaq durmalıdır. Gənclərimiz uzaq durmalıdır. Bax, burada adi 1000 manatdan ötürü. 2 dənə gəncin həyatına son qoyulub. Bir. 1000 manatdan ötürü. Bir dəqiqə də, axıra kim. Yəni, burada puldur da, pul söhbətidir. Yəni, fərqi yoxdur dəyərində. İkinci, təkcə bununla bitmir. O uşaqların valideynləri var, qohum-əqrəbələr var, uşaqları var,
Bunları iki qəbirli arasında düşmənçilik yaradır. Onların hələ gələcəkdə hansı stres keçirtəcəyi, nə cür bu dəqiqə hansı durumdadırlar, bir ildir keçib üstündən siz yenə görürsən ki, haqqı ədaləti axtarırsınız. Bu davam edəcək, ona görə də bu bıçaqdan, bu bədbəxt hadisələrdən Allah bütün milləti qorusun və bu gənclər belə amin, səbirli olsun. Amin, amin. İradə xanım, nə təklif edirsiniz, nə ümumiyyətlə fikriniz var, çox maraqlı. Deyəcəksiniz, narahat olmaya vaxtımız var, narahat olma. Yəni, o insan pulu qaytara bilməyəcək, insanlar əhmət eləsin, geri almazdı, kişinin sözü bir olardı, deyibsə verəcək, verməlidir. Və siz deyirsiniz ki, 5-6 nəfər maşında adam düşüb, gəlib bunların üzərində. Bunlar da, mən belə başa düşməyəm, Amir qardaş, bunlar özünü müdafiə üçün bıçağa götürüblər. Çünki əvvəldən onları bunlara təhdid ediblər ki... Yox, niyə demirsiniz ki, bunlar ora gələnə kimi artıq hazırdır, nəsə bir söhüş olub ortada, təhqir olub, durduq yerə gələn kimi... Öncədən xanım dedi, o axşam oğlan deyib ki, Ayxan, çıxın, gəlin falan yedə, biz sizi gözləyirik. Yox, gözləyirik, yox, pulunuzu verəcəyik. Pulunuzu verəcəyik, amma deyib ki, hazır gəlin. Hazır gəlin, təbii ki, kişi ki ilə danışan zaman, axı siz öncədə pulu al... Yox, siz elə danışdınız ki, xanım, müəllimə, siz elə danışdınız ki, deyib ki, Ayxan deyib ki, siz gəlin, biz sizi falan yedə gözləyirik. Dediniz, dədiniz, hansısa bir, dediniz ki, hansı qatı Demək ki, davaya çağırıbsa, müəllimə. Biz onu qoymadıq, bıraxmadıq. Səhər kirməyibdə. Sizin oğlunuz... Öz nümrəsindən zəhv vurub səhər. Sizin oğlunuz hazır gedib ki, davı olanda bir şey olanda o da özünü müdafiə eləsin. Hazır da getməyib. O, Ayxanın atasına allanıb gedibdir. O, qohumluğa allanıb gedibdir. O deyibdi ki... Oğlan uşaqları 29-30 yaşında artıb... qanun olur da söz götürməyən olur ki ona heç kimi işləndirməsə həm də əsəbi olub baxı pulda pul məsələsi olub yəni burada bir tərəfli deyil burada həm onların da günahı var sizin də günahı sizin uşaqlarınız da bıçaqdan istifadə eləməyə bilərdilər də yəni, eləməyə bilərdilər təmiz öldürsünlər gizləsinlər bıçaqdan istifadə olunmur kamera baxsanız biləcəksiniz nədən istifadə olunur mən xahişim odur ki kamera açılsın kamera açılsın onda günahlı günahsız neçə nəfər mənim uşaqlarıma nə günah qoyub nə təri vəşincəsinə nə təri doğru qoyub nə təri olubdur məni yaxşı mənada təəccübləndirdi çünki burada biz çox görürük də şikayətçilər biz sualı veririk A'dan onlar Z'dən danışırlar ki, buna görə şəxsən mən sizə təşəkkür edirəm. İkincisi, Allah o ölən balonuza rəhmət eləsin. Digər tərəf var, Əli, Allah ona da rəhmət eləsin. O da bir can idi. İndi hər bir halda mübahisə pulun üzərində üçün. Bıçağa qaldıqda bıçaq bir əmək alətidir. O avtomobildə də ola bilər, evdə də ola bilər və s. və ilaxır. Amma əsas hüquqda götürülür, cinayətdə götürülür. Bu, Hansı məqsədlə, yəni niyyət necə ki dində var, hüquqda da var, niyyət nə olub? O bıçağı maşına qoymaqda niyyət nə olub və hadisələr necə cərəyan eləyib? İndi siz deyirsiniz ki, orada Əli deyib Niyaza ki, hə gözdə indi oğlum Ayxan pul gətirəcək, amma sonradan oğlu Ayxan gəlir, belə başa düşdüm də, yanında bir neçə nəfərlə. İndi burada, Ofeliya xanım, üzr istəyirəm, burada... Əslində, istintak gedir, hələ istintak yekunlaşmayıb. Bu kamerada əslində qalsa bir istintak materialıdır. Hələ onun üzə çıxmağı da istintak baxımından, biraz cinayətin araşdırılması baxımından doğru olmaz. Kamera, əgər orada ərazidə kamera olubsa, təbii ki, kamera görüntüləri var və mütləq mənada istintak, o görüntülərin alınması ilə bağlı üzr istəyirəm, sorğu verib, hansı ki, siz deyirsiniz ki, mən özüm də baxmışam kamera görüntüsünə. Amma orada kamerada biraz səs yazısı da olmadığı üçün biz hələ bilə bilmirik ki, hadisələr necə cərəyan eləyib. Var, son zərurət həddi var, özünü müdafiə var və s. və ilaxır. Cinayət qanunvericiliyində bunlar nəzərdə tutulub. Hansı halda mən belə deyək də özümü müdafiənin həddi var da. Bir var ki, qarşı tərəf məndən fiziki tərəfdən cəhətdən zəifdir. Siz danışın, Zahir bəy. Bir var ki, məsələn, qarşı tərəf məndən fiziki cəhətdən zəifdir, mən onu əlimlə saxlaya bilirəm. Özümü müdafiə eləməyinə. Zahir bəy, 5 nəfər təbii ki, iki nəfərin üzərinə düşəyəm. Gəlin, biz empati kimi quraq da. Bax, bizim də bacınız, qardaşınız da sizin. Nəyə siz xanımın? Biri yolda, həbs olunan yoldaşınızdır. Siz Kemal'ın yoldaşısınız. Kemal özünə müəllim olub anladığım qədər. Nə müəllimi idi? Mikrofonu ötür zəhərdə olmasa. Kemal nə müəllim olub?
Müəllim oldum, uşaqlara dərs deyirdim. Mən oxumamışam deyim, bilmirəm. Onu mamam gəlir. Amma məktəbə gedib gəlirmiş də. Hə, məktəbə gedib gəlirdim, məktəbə toxuyurdu. Əli də müəllim, Əli də müəllim olub həm məktəbdə. Çox üzr istəyirəm, siz təhsil almamışsınız ümumiyyətlə. Mən yetim olmuşam, atam anam olmuyor. Analıq baxıb böyüdü. Allah canını sağ etsin. Yəni, verin mənə, verin. Hə, zar, baxın, yaxşı, baxın təfərrüatlarını deyil. Yəni, ən azından yoldaşınız nə işlədiyini? Yoldaşım müəllim işləyirdi. Bilin, nə məlim, heç soruşmadınız neçə ilə ərzində ki, ay yoldaş, sən nə məlimi sanırsın? Yox, yəni, xanım özü soruşmuyor, deyin, deyə kimi. Bilirsiniz, çox üzr istəyirəm, bu ola bir Amma mən bildirmək istəyirəm, bu dəqiqə Azərbaycanın kətlərində, əksər yerlərdə qızları oxutmurlar. Qızları da, oğlanları da qoymurlar məktəbə. Bir maddi cəhətdən, bilmirəm, indi özləri bilə-bilə eləmirlər. Bizim bu dəqiqə çox savadsız uşaqlarımız var. Çox da. Ana, nəsə deyirdiniz, buyurun. Mənə maraqlı gələn tərəf oldu ki, yəni evdə valideynlər də ana özü yoldaşır. Yəni bunlar axıqlar qapını qırıb evə girmək istəyirlər. Həmin məqamda niyə polis Olub belə bir şey, mikrofonu ver. Deyirlər, gecə gəliblər, təhdidlər ki, evə girir. Açıqaşlar olubdur ki, gəlibmişlər, ancaq mən deyə bilmərim gəlmişdi, görmədim. Onun üstəndikdə masval verdi ki, gəlmişdimi, yəni mən onu deyə görmədim. Amma sonra özünün telefonunda araşdırıblar ki, gəlibmiş, bizim xəbərimiz olmuşdu, intəhsə biz oğlumu qoymamışıq çıxmağa. Səhəri durub bir də başlayıb, Niyazi gəl, Niyazi gəl. Niyazinin telefonunu yoldaşı bloka salıbdı, Ayxanın zəng gəlməsin deyə. Sonra başlayıbdı, Seymur adlı bir şəxsinə zəng eləyib, Murad adlı bir şəxsinə zəng eləyib. Bu qardaşı Kamala zəng eləyib ki, qardaş, məni belə bezdiriblər. Dəndə qayıdıb bu, həmən o Murata zəng eləyib, deyib, ayə, sən mənim avala görürəm, uşağım yerdəsin, hər kimin balasısınsa, sən biz özümüz qohumuq, nə məsələmiz var, özümüz həlləyiləri, siz qarışmayın. Dəndə qayıdıb deyibdi ki, mən Ayxanla dostum, Ayxan nə desə, onu da eləməliyim. İndi, bax, davam eləyəcəksiniz, bu qədər təbliğatlar, bax, Zakatalada, ikili pəncərədə, Görüntülər də təqdim olunsun, səhər saatlarında ər arvadını bıçaqlayıb, qətlə yetirib. Yəni, bu dəhşət apar televiziyasında istinadən elə bizə xəbərimizi verək. Deməli, hadisə qısqanclıq zəminində baş verib. Ateş ikili pəncərdə bir baxaq hadisə yerində zəhmət olmasa. Qətlə yetirilən 34 yaşlı Aygün Mükayəl qızı Həşimova Zakatalanın Qımır kəndindən imiş. Hadisəni törətməkdə şübhəli sayılan 32 yaşlı Əli Fərhadoğlu Səfərov isə Şamaxı rayonundan imiş. Onlar ailəli olublar, bir müddət əvvəl boşanıblar. Aygün Həşimova müvəqqəti olaraq Bakı şəhərində yaşayıb. O daha sonra Zakatallıya qayıdıb və hadisə bu yerdə baş verib. Noyabrın 24-ü saat 9 radələrində Zakatala şəhərində 1989-cu təvəllüdlü Aygünün kəsilmiş, deşilmiş xəsarətlərlə ölməsi barədə polisə məlumat daxil olub. Dini Mətbuat Xidmətinin Şəkir Regional Qrupundan da bizə də məlumat gəldi ki, cinayət əməlini törətməkdə şübhəli bilinən 1991-ci il təvəllüdlü Səfərov Əli Fərhad oğlu saxlanılıb. Faktla bağlı araşdırmalar aparılır. Özdə küçədə bu hadisə baş verib. Baxın, qadın qətlə yetirilir əri tərəfindən. Dəfələrlə deyirik, valla, indi birinin həyatına son qoyuldu, obrisi də həbsxanaya getdi. Nəyin üstündə necə baş verdi, biraz səbirsizlik gətirib bu yerlərə çıxardır. Bir daha deyək, Zakatalada hadisə baş verib. Mən biraz əvvəl məlumatı vermişdim Axsu Mərkəzi Xəstəxanasından bağlı və mən əl həkimə məlumat verəcək. Hər halda ad çəkməyimlə bəzi detallar bəlli olub. Bizə saniyə. Aha, məlumatlar gəlib. Deməli, Soltiyov Etibar Şükürullah oğlu həkim kimi fəaliyyət göstərir Axsu Mərkəzi Xəstəxanasında. Hələ yoxdur, arxivlər təqdim olunmayacaq bizdə baş verənlər. Hər halda pensiya düzətmə adı altında Etibar bəy vətəndaşlardan pul alıb. Belə bir iddia var. Bunun təfərrüatlarını sabah, mən sujetlə, əməkdaşlarımız da sabah yollanacaqlar. Dəfələrlə bu qədər xəbərdarlıq olunur, amma yenə də görünən orada kimlərsə yenə iş başında da getsinlər bir xəstəxanaya da görək nə vaxta kimi bu vətəndaşları aldıracaqlar. Biz özümüz də burada deyirik ki, eləməyin, qanun var, qayda var, qaydalarla uyğun. Kimə düşürsə pensiya alacaq, narazı olanlar məhkəməyə verirlər, məhkəmə ilə işini görürlər. Amma yenə də Axsu Mərkəzi Xəstəxanasından 2 aydan bir nəsə çıxır da, yəni biz istəmirik təfərrüatlarına daxil olaq. Hər halda Əli həkim var orada, baş həkim. Hər halda o da lazımı addımlarını atacaq ki, bu məsələ ilə sülhlə həll olunsun. Davam edək. Çox üzr istəyirəm, bir sual verin. Bu Abdullayev Seymur kimdir?
mikrofonu. Ayxanın, Ayxanın kuruk yoldaşları, Ayxanın xülüqan yoldaşları. Niyazi oğlum Niyazi dedi ki, mama maşından 5 nəfər töküldü, nümrəsiz maşından. Siz dediniz kamera görüntülərində, mən baxdım. Kamera görüntülərində tam səmimi. Nələrin şahidi oldunuz? Kamera görüntüsündə 3 nəfər düşüb, əli ilə 4 nəfər olublar. İndi bu 2 nəfəri... Əli ilə yox, Ayxanla olub. Əli ilə elə bil 3... Əli axı əvvəldən orada idi. Əvvəldən orada olubdu. Belə Niyazi dedi ki... Niyazi dedi ki, əli ilə 6 nəfər oldular. Düşən kimi də hücumə keçdilər bizə. Bizim əlimizdə heç nə olmadığı olmadı. Ta gördü ki, Kamal görürdü ki, bunları doğradılar, tökdülər. Ölüm əqiddə. Seymur bıçağı vura-vura Kamal maşına qaçıbdı, tüfəngi çıxardıbdı. Hətta tüfəng olur Kamalda. Bəli, tüfəng maşında olubdu. Onu da elə-belə gəzdirilmiş maşında. Elə gəzirdi, nəyə görə gəzirdi? Birincisi, yəqin onda meyvə doğramaq üçün qoyubdu maşını. Yox, oğlanların niyə belə hadisələr edir? Xeyr, ona görə qoyulmurdu. Ona görə qoyulmurdu. Əgər ona görə qoyulsaydı, əli orada təkcə olanda əl verib görüşməzdi, nişan alar əliyi vurardı, düzdürmü? Yəni ki, Ayxangil maşından töküləndə, əl qaldırıb bıçağı görəndə yalvarmazdı ki, ay, aman da eləməyin belə. Yalvarmazdı, Ayxan Qadif deyibdi ki, ay, Seymur, Murad dediyinə baxma, bıçağa qoymayla. İndi davam eləyəcək, mən bir dəqiqəli anlarına bir söhbət eləyim. Anlar, sizin mərkəzə gələnlər də var, narkomaniyanın qurbanı olurlar və belə hadisələrə meyillidir. Necə işləyirsiniz onlarla? Düşünülməmiş hərəkətlərdir də bunlar. Necə işləyirsiniz, necə çalışırsınız onlarla? Onlarda xasiyyət qüsurları var, yaranan xasiyyət qüsurlarını, yəni impulsiv hərəkət eləməsinlər deyəni onların qarşısına alıb. Bu insanı araşdırırıq, görürük hansı həyatında gedən bu proseslərin belə bir hadisələr gətirib çıxara bilər. 5 saniyənin içində olan bir şeydir, görürsünüz. Dəyişiklik olur da amma? Fikir gəlib, keçiriblər hərəkətə. Əlbəttə ki, dəyişiklik. Amma dəyişiklik olur, yəni düzələ bilirlər. Valideynlərlə mübahisələr yaradırlar. Bu uşaqlıqdan meyilli olanlar olur, yoxsa narkomaniyanın qurbanı olanda daha çox olur? İnsan var, bunlar xasiyyət qüsurları ilə yaranır. Yəni, həyatında bunu tətbiq edir deyənə aşırı dərəcədə özün bir özə verir. Oy, boy, boy, nələrin şahidi oluruq. Çox mühüm məqam var, tüfəng çıxardır avtomobildən, bıçaq çıxır. Əli rəhmətlik də, Əlin də yaxınlarından deyəsən biz yığanları var, qoşacaq, özləri də birbaşa kontakta daxil olsunlar. Bir qısa aradan sonra söz verəcəm, çox mühüm məsələlər çıxıb mənə indi zəngdə dedilər. Hər halda davam edirik, 510-33-99 ixtiyarınızdadır, müraciətlə qəbul olunur. Bu cinayət hadisəsindən bağlı çox məqamlar bəlli oldu, elə mən otaqda olarkən. Bir neçəsinlə də məlumat verdilər. Anonimlik qorunur bizdə, hər zaman mən bu söz deyirəm və buna görə də tamaşaçılara təşəkkür edirik. Burada ən çox qıcıq yaradan məsələ oldu ki, həm bıçağın, həm tüfəngin orada olması. Tüfəngdən ateş açılıbmı heç orada? Açılıb, açılıb. Verəcəm, söz verəcəm, söz verəcəm deyəcəksin. Amma mən ekspertlərdən də xahiş edirəm, bu vətəndaşlarımızın da haqlı narazılığına səbəb olur. Və dəfələrlə də biz bu barədə danışmışıq ki, bizə lazım deyə nəyəsə qışqırtmaq, şov eləmək və s. İndi hətta kim dedi tüfəng orada olub meyvə soymaq üçün? Yox, eləməyə, o cür söhbətlə eləməyə, Aqil müəllim. Amil bəy, mən bir şey deyim. Yox, xoşlamıram, bilirsiniz ki, mən də xoşlamıram. Onlar yaralı insanlardır. Bütün insanlar da övladlarını müdafiə eləməyə çalışırlar. Biz bu xanımı bayaq da dedim, ittiham eləmirik. Bıçağa dedik ki, meyvə soyur filan. İndi biz hamımız yol çıxırıq da ailəlikcə. Yəni, hökum deyil, maşında bıçaq olsun. Dedim bayaqları, meyvəni doğruysan evdən çıxanda, qoysan o qutulara və uşağa özün yiyirsən, bu bir. Söhbət gəldi sizdə o tüfəng məsələsinə, mən onu bilmirdim. Dedim, yəqin onda meyvə doğramaq üçün. Hər halda baxaq ki, qarşımızdakı ana iki övladını itirib. Biri türmədə, biri... Aqil bəy dedi, nə yadıma üçün, Noruz bayramında bizim dəyərli aparıcı prodüser Sayqa Cahil dostumuz. Oğlu mənə bir mesaj yazmış, təbrik mesajı, belə bir ifadə işlədmişdi. Zahar müəllim, adama heç kim inanmayan da iki şəxs inanır. Biri anasıdır, biri vəkili. Ki, bu... Təbiətin qanunudur. İndi ona görə biz qılaya bilməliyik. Anlayaq, qarşımızdakilə mən demirəm, əstəfırla, sizlə ekspert olaraq hamınızdan razıyam. Mən hər zaman deyirəm ki, hər birinin, bir dəqiqə nə olaq, Ofeliya xanım, hər birinizin ailəsi var, hər birinizin, bax, burada olub
Bəli, təsadüfən adam çağırmışam, sonra mənə tamaşaçılar zəng gəlib, belə şeylə deyiblər, mən onun ayağını kəsmişəm burada. Belə hallarda olur, daimi tamaşaçılarımız bilir. Amma anlayaq ki, bunlar yaralı insanlardır. Hər halda, burada da bu Virgil qoyuruq, keçirik, o özü qoy, açıqlama versin. Tüfəngdən necə ateş açılıb? Mikrofona. Kəmal görübdü gün, bunları doğradılar, bunlar pis gündədir, Niyazi yaralı yıxılı, yenə üstündə döşüyüb bıçaqlayırlar. Kəmala da dəymişdi həmin anda. Kəmala da, Kəmal o vaqamda deməli Seymur bıçaqla kürəklə qardaşını gözünün altına, o vəziyyətdə qardaşını gözünün qabağında doğrandı, gedibdi ki, tüfəkdən atəş açsın, qorxutsun, ya ağaç kimi döysün. Amma deyir, yanlarından öz dediyinə görə atəş açacaqdım ki, qaçışalar, qorxa qaçışalar. O da əli heç imkan verməyibdir ki, maşından tüfəngi götürməyə. Əli yetiribdir tüfəngi, o izə çəkib gəlinən alsın. Amma atəş açılı vaxt tüfəngdən. Bu izə çəkib, indi, qurban olum sizə, o kamerayı. Yox, Ofeliya xanım, Ofeliya xanım, bu kamera, bir dəqiqə səbir olun. Bax, hələli o sözü işlətmə. Mən gördünüz, sizə də təşəkkür elədim ki, fikirlərimizi bir dağ kəndinin bir anası, oğul itirmiş ana, nə bilim, sahədə günü 10 manata işləyən ana fikrini bu qədər sərbəst istifadə edir. Gəlin, baxın, baxın. Mikrofona. Ofeliya xanım, sual soruşmur, necə oldu? Kamera olsa, görsək, başqa məsələ. İndi biz kameranı görə bilmirik, hələ ki, sizdən soruşuruq. Soruşuruq, sual verilir ki, əli nəyin nəticəsində ölüb? Əli nəyin nəticəsində? Əli də ölüb də, nəyin nəticəsində? O tüfəngdən açılan güllə nəticəsində? Özü qurduğu hilə, əli özü düşübdür. Bildim mi? Ölüsünüz Qar bəy, mənim acığım üstə məqam, ey tamaşaçılar. Siz yaxşı bilirsiniz mən nə deyirəm. Ana anca müdafiə edir öz tərəfi. Anadır da müdafiə eləməlidir. Sizin oğlunuz. Hansı ana gəlib deyə bilər ki, oğlumdadır günah? Sizin oğlunuz Niyazi nəyin nəticəsində ölüb? Bax, sual verir. Hansı xəsarətin nəticəsində? Tüfəklə. Ay, öləm bərəmə. Tüfəklə indi. İndi hər bir halda, sintagmat, bayaqları anamız dedi, sonradan materiallarla tanış olanda məlum oldu ki, sintag artıq yekunlaşıb. İttiham aktı var. Nə yazılıb? İşçi artıq məhkəmədədir. Araşdırmada. Orada 5-6 ton, belə deyək, 5-6 cild iş var. Təbii ki, ittiham... Son akta baxmaq istəyərdim mən. Vərəqlər də, belə deyək də, düzgün, qarışıq, ardıcıl olmadığı üçün mən tam anlaya bilmədim, tam tanış olamadım qısa zaman çərçivəsində. Amma məlum oldu ki, orada Kəmaldan əlavə 3 nəfər də həbs qəti imkan tədbiri seçilir. Siz danışın, mən orada bir son... Həbs qəti imkan tədbiri seçilir. Orada Murad da var, Ayxan da var, Seymur da var. Yəni, digər tərəfdən də 3 nəfər hal-hazırda həbs qəti imkan tədbiri ilə müvəqqəyət saxlama təcrüzxanasındadır. Və artıq məhkəmə də başlayıb, özünüz məlumat veririz ki, dünənləri də məhkəmənin bir iclası da olub, siz üzrlü səbəbdən iştirak edə bilməmişsiniz. Hər bir halda bu günləri bu adam fərqi yoxdur. Lap deyək ki, özünü müdafiə məqsədi ilə, odlu silahdan, deyək ki, heç silahı da qəsdən aparmayıb, bu onun belə deyək də tüfəngi olub ki, qanunla əgər ova gedmirsənsə, ovdan geri dönmürsənsə, avtomobilində tüfəng olmamalıdır. Sənədli tüfəngim var, ova gedmirəmsə, ovdan geri dönmirəmsə, avtomobildə tüfəng saxlamaq qanunla, bu da inzibatı, məsuliyyəti qadağadır. Bizə yazıblar ki, narkoman olublar, xeyr. Yəni, burada sənəd var ki, heç birində narkoloji əlamətlər aşkar edilməyir. Belə açmağından o hissəni gördüm. Lap deyək ki, sənəddə olub, deyək ki, adam ovdan gəlirmiş və ya ova gedirmiş. Heç bu tərəflərinə də toxunmurum. O tüfəng ayı ki, kəndlərə də olur, arıları əsas balı aparırlar da. Yəqin ona görə maşında saxlayıb ki, yəni, o heç təfərrüata toxunmur. Amma nəticədə tüfəng Kəmala məxsus olub və o Kəmaldan, çox üzr istəyirəm, o Kəmala məxsus olub və Kəmalın hətta özünü müdafiə eləmiş olsa belə, Kəmalın açdığı atəşdən əli dünyasını dəyişib. Bir dəqiqə, üzr istəyirəm. Siz orada davam eləyəcəksiniz. Ona görə də bu günləri, bu gün əlinin, bu gün Kəmalın həbs qəti imkan tədbiri nəticəsində İstintak təcrüzxanasında saxlanmasında heç bir qanunsuz əməl yoxdur. Məhkəmə də gedir, bəlkə gedişatda azad eləyəcəklər, deyəcəklər, həqiqətən də bu özünə
belə deyə də müdafiə eləyirdi. Yəni məhkəmənin çıxaracağı qərar hələ bizə bəlli deyil. Ona görə də sirin faktın üstünü, haqsızlığın üstünü aşmağa gəlmişim. İndi, bir dəqiqə sakit olun. Baxın, xanım deyir ki, silah da hər ikisi də maşında olub, amma belə bir cümlə var burada. Təqsirləndirilən şəxs Bayramov Kamal İbrahim Xəlilovlu istintaqa vermiş olduğu şübhəli və təqsirləndirilən şəxs qismində ilkin ifadəsində özünü təqsirli bilmədiyini qeyd edərək göstərmişdir ki, qoşa lüləli yivsiz ov silahını və bıçağı yaşadığı evdən götürməkdə, yəni oradan götürüb, maşında olmayıb. Eləcə də həmin silahdan ateş açaraq Əli Bayramovu öldürməkdə məqsədi özünü müdafiə etmək olub. Yəni, silahın olmayacağı təqdirdə onu və qardaşı Niyazını öldürəcəklərini bildirmiş. Eləcə də tüfəngi avtomobildən götürən zaman Niyazini ona bunlar bizi qırdı, vur demiş. Həmin vaxt onlar çəkinsinlər deyə havaya atmış. Niyazı ona boşa atma, bunlar bizi qırır. Əlinin hamısını vur, öldür deyib. Kamalın ifadəsi. Həmçin Kamal Bayramov bir dəqiqə qoyun oxuyayım da nə olar. Amma adam deyir silahı evdən götürmüşəm, maşında olmayıb. Və bıçağı da evdən götürmüşəm. Və deməli, neysə, 07-2020, bu ilin aprelində hələ bunlar götürülüb silah. Hadisə zamanı üzərində olan qara rəngli mətbəx bıçağını həmişə üzərində gəzdirmiş. Həmin vaxt qardaşı Niyazinin avtomobilində isə ona məxsus olan 1964-cü il Tula silah zavodunda istehsal edilmiş 16 kalibrili 25-626 nömrəli silah olmuşdu. Qeyd olunan silahı hadisə günündən 3-4 gün əvvəl Niyazinin uşağı İbrahimin el adətinə uyğun olaraq qorxuluğunu götürmək üçün yaşadığı evdən belə adət var. Gölgöl rayonu Üçtəpə kəndinə gətirmiş. Hə, uşağı qorxuzurmuşlar bundan. Yox, qorxuluğu götürmüşlər. Uşaq yatmır. Yox, deyir uşaq yatmır, ona görə gətirmişdi. Yatmırdı, qorxusu var imiş, şu an qorxuluğu götürmüşdür. Sadəcə mənə maraqlıdır ki... Atırlar yuxarı. Sadəcə mənə maraqlıdır ki, bu silah ixtira olunmasaydı, bu uşaqların qorxuluğunu necə götürəcəkdilər? Yəni, əsasız bir... Mikrofona. Burada çırdağla götürürlər. Bayram Okamal İbrahim Xəlilovlu, Daşkəsən rayonunda anadan olmuş. Yox, adam özünü... Baxın, cinayət hüququnda belə bir anlayış var. Özünü müdafiə və son zərurət. Bir də var, son zərurət həddini aşma. Məsələ burasındadır ki, orada 3 nəfər, belə deyək də, yox, 3 nəfər digər tərəfdən hal-hazırda Ayxandır, Muraddır, Seymurdur, 1 nəfər də əli, 4 nəfər olar olub, 2 nəfər bunlar olub. İstintaq materialında da mənim hələ ki tanış olduğum qısa zaman çərçivəsində mənə məlum olan bu oldu ki, İlk hücumada qarşı tərəf keçib, yəni... Ayaqları zəhmət olmasa. 510-33-99 qaynar xəttimizdir və burada bir məsələ də var. Çox maraqlıdır mənə. Mən birinci dəfədir görürəm ki, araşdırmada söhüşləri olduğu kimi yazılır. Mən bir dəfə şoka düşmüşdüm falçı söhbətində Mollanın dediklərini, Mollanın yox da adası, nəsə də onun ifadəsi. Burada yazılmalıdır mı sizcə? Təbii ki, yazılmalıdır da. O söhüş də təhqirdir. İndi mən oxuyum biləcəksin. O təhqirin də bir həddi var. O həddi müəyyən övrmək üçün yazılmalıdır. Siz olduğu kimi oxumayın. Yox, sən dedinsə mən. Bayramova ona tərəf gəlib, əli ilə onu itəliyərək, Ayxan, get buradan, özüm həll edəcəm demişdi. Həmin zaman Niyazı onlara əxlaqsız söhüş söyməkdə Bayramovun, Əli Bayramovun və onun ünvanına sizin demiş və sağ əli ilə bel hissəsindən bıçaq çıxarmışdı. Bel hissəsindən çıxarmışdı. Bu artıq onların ifadəsidir. Lakin qaranlıq olduğundan həmin bıçağın xüsusiyyətlərini xatırlamamışdı. Bu zaman atası Əli Bayramov üzərində olan, bu da lazımdır, cibində olan bıçağı, onda da bıçağı olub, sağ əli ilə götürərək Niyaziyə bir neçə bıçaq zərbəsi vurmuş. Birinci bıçağı kim çıxartmış? Burada yazır ki, Əli Bayramov üzərində olan filan sağ cibində olan bıçağı sağ əli ilə götürərək Niyaziyə bir neçə bıçaq zərbəsi vurub. Çünki o Niyaziyə yumruq da vurub hətta. Ay, yenə deyir kamera. Ay, bir dəqiqədə nə olar? Bundan sonra Kamala doğru hərəkət etmişdi. Əli, qulaq az. Kamala doğru hərəkət etmişdi. Bu vaxt Niyazinin ona doğru hərəkət etdiyini gördükdə, o Niyazinin üz nahiyyəsinə bir neçə dəfə yumruq zərbəsi
Atsa da bir dənə yumruq onun sol sifət nahiyəsinə dəymiş, Niyazi yumruq zərbəsindən sonra yerə yıxılmışdır. Bundan sonra onların yanında olan üçüncü nəfərə yumruq atmağına baxmayaraq, həmin yumruq zərbəsinin ona dəyib dəyməməsini xatırlamamışdı. Bu zaman həmin şəxs qaçaraq hadisə yerindən uzaqlaşmışdı. Kamal da arxa sərnişin oturacağının qapısından, oturacağının qapısından arxa sərnişin oturacağına tərəf əlini atıb avtomobildən bir ədəd, qoşa lülə, bağajda olmayıb ha, sərnişin oturacağında olub. Bir ədəd qoşa lüləli tüfəngi çıxartmış, tüfəng əvvəlcədən doldurulmuş vəziyyətdə olmuş. Baxın ha siz. Çünki orada patron çıxarmamışdır. Kamal silahı avtomobildən çıxartdıqdan sonra ona doğru tuşlamış. Həmin vaxt onu vurmaq istədiyindən atası Əli Bayramov Kamalın avtomobildən tüfəng çıxardığını görüb sonuncunun üzərinə getmiş və qarşı-qarşıya dayandıqda Kamal silahı avtomobildən çıxartdığı zaman atası Bayramov əlini silahın lüləsinə tərəf tutmuş. Həmin vaxtda Kamal silahı avtomobildən tam olaraq çıxara bilməmişdi. Bu birinci hissəsidir. Ona görə də silahın lüləsi avtomobilin arxa döşəməsi istiqamətində olmuşdu. Nəysə, yəni bəllidir də sonradan nəyin baş verdiyini qoy bunu dənə ora. Niyazi əvvəllər məsuliyyətə cəlb olunmuşdu, yəni tutulmaq, həbs olunmaq, nəsə buna bənzər. Denə, necə, onu deyə, onsa mən deyəcəkdim, Zaru məni qabaqladı. Mikrofona, mikrofona. Piçənəkdə, qonşu davası olmuşdu. Yəni, yüngülvəri nəsə bir iş verilmişdi. O da sonra əf olundu, çıxdı, getdi. Aydındır. Qonşu davası. O vaxtı da soyuq silahdan istifadə olunmuşdu. Xeyr, onda da balam böhtana düşmüşdü, üzərinə şər atmışdılar. Heç dərinliyinə də getmədik. Biz sürücünüz olacaq. Mən davam eləcək zəng qoşulana kimi. Zahar, sual verəcəksiniz. Zahar doktorunla bağlı bir sücətiniz var. Niyazi davay, uşağı da döydük, xülüqan da döydük. Onu mən deyəcəm, siz təfərrüatların deyəcəksiniz. Amma bir sücətə baxaq, tez qayıdaq zəhmət olmasa. Davam eləyək. Aha, dediyimiz kimi, əli ilə bağlı məlumatlar gəlir. İndi bu silahı qəbul edirsinizmi ki, maşında olub? Daha doğrusu, hazırlıqlı gedib. Çünki ola bilər, siz oxumamışsınız, gəlinin də təhsili yoxdur. Başa düşürsünüzmü? O niyə gəlib? O niyə gəlib bu gün? Hər bir insanı həyatda səhv olabilir. Etibar, sən hələli səni qardaşım dəvət edəcəm. Keç öbür otağa. Gəl, misal görüm, gəl, gəl. Yəni, beyni çönüb. Gəl. Çox mən, qəşək, çox qəşək. Ələk, misal. Ələk, misal damışacaq da, yolda qalma deyə keçdik də. Estağfurullah. Ə, qardaş, sən bugün bunu qaçırt. Hələ ki, başımın tacı, gözümün bəbəyidir. Valla burada nəsə, qardaşı da yoxdur bir gün. Yəni, o qədər sevirsən də hələdə. Canım ciyarımdır, gözümün bəbəyidir, başımın tacıdır. Sən gör səni nə tər istəyir, durur gəlim oradan. Siz onu efir xatirə deyirsiniz, siz onu efir xatirə deyirsiniz, yoxsa doğrudan elədir. Efir xatır nə deyirsiniz, yoxsa doğrudan elədir? Onun ekspert qadınlarının arası yoxdur, bax, deyim biləsiniz. Necə inanaq sizə, necə inanaq ki, sözə doğrudan deyirsiniz? Sevgini elə biləsən. Onu ispat eləməlisiniz, ona. Canım ciyarımdır, mən başımın tacıdır deyirəm. Allah Allah. Milyon baxır mənə, milyon. Onun milyon baxır, milyon. Onu əməllə eləməlisiniz, əməlinizlə göstərməlisiniz. Valla, o çox mübarizəm. Bax, o boşanmağı bugün qərar veriləcək. Səhər-səhər amosa vermişəm, gəlib bugün bura ki, çatdırıb rayon. O sizə neçin ayırır? Özə deyir, içki də içirəm, etiraf edirəm. Sağalmağa bir şərtlə razıyam ki, Rəyana məni bağışlasın. Siz içki ayrılır. Bəli. Əslində, Vüsalın öz ailəsini qorumaq, əvvəla o belə deyə də içkini etiraf etmək, içki ucbatından məsələlərin bu yerə gəlməsini etiraf etmək, o cəsarəti tapmaq, öz ailəsini qorumaq niyyəti və müalicə olunmaq istəyi, mən dünənləri indi görürəm, Vüsalı görməmişdim, mən alqışlayıram. Amma Vüsala hüquqşünas olaraq gəl sənə deyim. Heç kim, loğma mən burada olsaydı, deyərdi yaxşı bir söz ki,
kişi arvadı boşayır, arvad kişini boşayır diye bir anlayış yok. Heç kim nikahda məcburi saxlanıla bilməz. Yəni sən... Davam edirik. Davam edirik. 510-33-99. Efirdəyik hər halda. Allah şükür. Davam edirik. Yenə də dediyim kimi, eşitmirəm, dostlar, mən burada heç nə. Vüsalın bura qəfil gəlişi. Mən üstə gəl, Niyazinin ölümü ilə bağlı bugün yazıcıyıq, Aqil müəllimə də dedi, Zarif bəy də dedi. Hər halda bizə bir zəng gəlib və bu məsələ ilə bağlı araşdırma eləyəcək mütləq qaydada. Hadisə Daşkəsəndə baş verib. Amma bugün qərar söhbəti var idi. Bugünlərim Rəna Məhbət xanımın yanına gedir. Yəni onu deyək, Məhbət xanım onun boşanma işlərlə bağlı. Nələr baş vermişdi sonuncu gedişatı? Ateş, o sujetimiz varsa verəkmi? Axırıncı dəfə Vüsalın gedişi. Qısa olaraq mən danışım, sonra təqdim edək. Vüsal bura gəldi, dedi, yox, get, mən müalicə almayacağım. Hər şeydə səmimi oğlandı. Ha, adam üçün Allah var, necə lazımdır etiraf edir. Döyməyindən tutmuş, içkisinə görə deyir, iç, özü mənə hətta bəzən deyib ki, sən Allah iç yata bilmirsən. Yəni, belə bir vəziyyətlərə düşdüyüb xəstəlikdir də bu da, o etiraf edir. Amma qardaşı qəti şəkildə, siz qardaş idiniz də? Siz həmişə gələn qardaşsınız. Deyirəm, nəsə dəyişikliyi var. O biri qardaş hanı? O xəstədir. Yəni, oğlu üç övladı ilə Rəyana gəlmişdi bura, amma övladı atasını seçdi, böyük oğlu. Dedi, mən atamı istəyirəm, atamı, nənəmi. Və çıxdı, getdi. Baxmayaraq, digər qardaşı Rəyananın mübarizə apardı. Qal, dedi, yox, qalmıram. Diqqətlə baxaq, əslində, sonuncu gedişlə bağlı. Səs verin, dostlar. Qoyacam, qoyuram. Sən gəl, Rəyana gələcək sabah. Keç. Mənim adım Allah. Tək gedirsən? Sənə kinası gedir gəlsin, mən məcbur eləm. Belə şey var. Elə orada oturun. Uşaqlara tramvaya. Uşaqlara, içəridədir bilən böyük oğluna icazə verə bilərəm. Amma cavab verin. Nala, çox xahiş edirəm, qoyun qərar gəlsin. Kişinin sualına cavab vermədin. Bir dəqiqə. Kişinin sualına cavab vermədin. Özün səslə, eşitirlər. Orada qaldı. Sakit uşaqlar burada olacaq kənarda, xahiş edirəm. Səslə, gör, gedən varsa gəlsin, geçsin. Hansız gəlir, siz gəlir. Dur ayağa. Yox, adlarını çək. Yox, çəkməsə də olar. Niyə qoy adlarını? Orxan, adış Zeynab. Hansız gəlir, siz gəlir, mənlə gedin. Sən gedirsən. Gedirsən mi? Böyük gedir. Keçsin arxa tərəfdən. Vüsal, sən keç. Hə, hal olun. Uşağa hal olun. Böyük oğlu, anası bu dəqiqələrdə Rəyanlar danışır. Rəyana uşaqlarla danışır, amma böyük övladı, hörmətli ekspertlər, qonaqlar, mən nə baş verir deyim, getmək istəyir atası ilə. Bilirsən niyə? Bilirsən niyə böyük övlad getirir atası ilə? Çünki o başa düşür. O başa düşür ki, atası hər şey eləyə bilər, onun təqiq olmur. Gözləyək, uşaqlar burada deyənə çox şeylərə danışmayaq. Qoy, qərara baxım. Gedirsən. Yaxşı söhbət edin. Qoy, gəlin yanınıza. Orxan qərarını verdi, 14 yaşı var. Vüsal, səninlə getməyə razıdır. Və mama, anaya, nəniyə deyirlər, deyə anam gildə qalacaq, mamam gildə qalacaq. Adış o evi sənə vermişdi. Getmirsən ki. Yox, ev söhbətləri eləmədə, qardaş, onu mənə dedirsə, mən də səndən gedərəm. Yox, onu deyirəm, o tamam qulaqsız qalmıyor. Yox, bildim, yox, bir dəqiqə sakin ol. Gəl, get sən yan otaqda gözlə, amma mən gələcəm sonra. Orxan, dur. Söz verdi ki, evi amilə verirəm, bugün misal mən səninlə gedirəm. Və bugündən mən 6 bazarı gedirəm hal-hazırda rayona ki, evim var orada. Amil bəy, onlar bu xanımdan bir neçə bir kəlmə söz soruşum. Rəyanadan soruşmaq istəyirsən, soruşum. Rəyana xanım, siz deyirsiniz ki, ayrılıram, boşanıram, uşaqlarımı aparıram. Siz elə bizi belə bir asan bir şeydir. Bu insan gəlib bu belə qədəmadın qarşısında... Sənə deyir, başımın tacısan, nə bilim, mən ürəyimsən, nə bilim mən... Böyrəyim, ciyarım. Hə, bir kəlmə. Bax, siz üç nəfər ailə, üç insanı, daha doğrusu beş insanı. Üç övladınız var, hə, elədir mi? Üç övladınız var.
Siz bunun hayatını da kırırsınız. Öz hayatımızı da kırırsınız. O uşaqların hayatını da kırırsınız. Bundan yola gitmeye ne var ya bu? Kuzu kim adamdır? Bakma ne olsun üçü. Bir de özür istedim. Ahire kadar bana kulak as. Bak ne var? Bayağı ben burada oturttum onu. Danıştım bayağı ikiliyi de. Dedi günah mende deyip bacara bilmirəm. Kömək eləyin də buna. Yox, o... kömək eləyirəm də təmənnası yer verirəm ona. Yo, deyir, da... arvadım qayıtsın evə sonra. Yox, deyir, qadına deyirəm ki, ona kömək... Bir dəqiqə deyir, ona kömək eləyir, ev vəziyyətdən çıxma. Sağ 14 yaşında oğlunuz var, elə deyir. Sabah bir 5-6 yıldan sonra elçi gedəcəksiniz. Kimi aparacaq o ayrılsa, anası kimi aparacaq, o yələtsiz siz aparanda ki, atası kimi aparacaq elçiliyə? Kim ona kız verecek? Sizin aileye nece bakırlar? O bir kız uşağınıza nece bakacaklar? O bir oğlunuza nece... Siz öyle birisi bu aile dağıtma asandır. Siz bu hayatın gerdişine dözebilmeyeceksinizsə. Siz bir adamın insanın çetinliğine dözebilmiş hayatın gerdişine de dözeceksiniz. Ha bir adamdır da yola verin de bunu. Gedin bunu. Gedin ya da değil 14 ben... ildir yola verebilmirəm de gücüm çatmıyor. Malice alacağım. 15 ildir. 15 ildir. 15 ildir. Ben 3 tane uşağa bakmamışım. Buraya burada oturur bu yoldaş. Kömək eləyəcək ona malice olunması için. Verin mikrofonu zahmet olmasa teşekkür ederim. Buyurun Səmay Hanım. Benim güzel kızım. Ben həmişə çalışmışam. Bir orta pozisiyada. Çünkü elə hadiseler var, kadınlarda olur, elə günah var kişilerde olur. Ama burada bilsin, ailenin aparıcı faktörü kadındır. Hanım istese o aileni dağıtacak, hanım istese o aileni dayandıracak, yani saklayacak. Ama burada bir şey var da, o hanım o aileni koruyan da, kişi o hanımın yanında olmayan da, onun pozulur da mümkün değil. Kim mütləq qeyrəti olan, vicdanı olan kişi, eğer o hanım onun ailəsini koruyursa, onun yanında olmalıdır. Yox, indi bezim sənin qadan al. Bezim çox yaxşı olansan, biz də gördük, səmimi olansan. Ama sən istəsən, eğer o hanım... Yadınızda saxlayın, əziz gənclər, gözəl olanlar. Əgər bir qadın sənin hər cürə əzabına dözürsə, o qadın kimi qadındır. Yoxdur indi elə qadınlar. İndi elə qız gəlin yoxdur, əzizim. Gəlinlər, üzr istəyirəm dönə-dönə bu sözü deyəcəm. Bir dənə övlad qazansınlar, ailəni də ortada bıraxırlar, gedirlər, öz həyatlarını yaşayırlar. Əgər bugün o qadın sənin yanındadırsa, deməli sən onun arxasında durmalısın, mən yanında durmalısın. Bax, işte arxasında durmuşum, əlin içərisində. Yox, əlin içində saxlasan, əlin mağaz deməz. Ben niye bezdirirsən, sənə qurban olum. O məndən asılı durur, gəlmişəm buram, bura gəlmişəm. Ay sağ olun, indi müalicə olun, gözəl oğlum. Gəlmişəm, bezib, vallahi bezib. Yenə də başa düşürəm. Misal, qayıtsın geri sonra. Yenə də geri qayıtsın sonra müalicə. Güzel kızım, indi o onun dünyasıdır, o elə fikirləşir. Yine de deyirəm, her şey senden asılıdır oğlum burada. Amil Bey. Bəli. Her şey. Rəna xanım, biz de sabahdır burada müşahidə edirik. Rəna xanım çok yaxşı, ədəb-ərkanlı xanımdır. Elə onun uşaqların atasına tərəf gəlməyinin də səbəbkarı Rəna xanımdır. O, tamam, hər qadın onu bacarmaz. Yani. Mən ona... Yüksək dəyər verir ki, uşaqları atalarına qarşı döndərməyib, istifadə eləməyib silah kimi. Və yenə də deyirəm, mən keçən dəfə də xahiş elədim, bizim digər yoldaşlar da burada idi. Rəna xanım, belə deyir, boşanmaq istəyir. Mən Rəna xanıma bayaq reklam arasında qardaşı da eşitdi ki, dedim ki, hesab et ki, bundan boşanmasam. 6 ay, yeri gəlmiş ki, boşansan ondan, mənə axıra kimi dinləyin. 6 ay ondan boşansanız, siz onun üzünü görmə ehtimalınız daha çox. Çünkü gələr uşaqları görmək, istəsəniz üzləşəcəksiniz ondan. Amma o bir şərti var ki, siz evinə dönəsiniz uşaqlarına, o getsiniz, sığınacaq 6 aylıq. Bəli, onu istəyirəm mən. 6 ay müddətdə siz onun üzünü heç görməyəcəksiniz. Telefon da olmayacaq. Yəni, elə bilin ki, Rəna xanım, deyir, yüzə dözən, birdə də dözən. 15 il dözmüsünüz. 6 ay elə bir ki boşanmışsınız da, eyni şeydir. Çox üzr istəyirəm oğlum, bizim mənim tanıdığım çox yaxın insanlardan biri, o uşaq başqa bir yoldaydı, yəni narkoman deyirdi, tamam başqa bir yoldaydı. İndi bax, o uşaq çox gözəl oğlandı, çox qəribədir ki, ən zəif, ən belə insani keyfiyyəti yüksək olan gənclərimiz ya içkiyə, ya narkomaniyaya qurşanır.
En güzel, en güzel olanlarımız. Ben bunu gördüm bu hayat tecrübemde, etrafımda olan insanlarda. O neler diyeyim mesela, biraz o zayıf da neler, iradesi zayıftılar. Ama güzel insanlardı. Böyle samimi insanları tez yoldan çıkardılar. Tez yoldan çıkardılar. Bu bizim müşahidemizdi yani. Bəli. Özde 7. sınıftan birbirlerini isteyiblər. Abi. Allah hoşbəxt eləsin. Ve o uşaq, taş düşerdi deyir, mənim o dediğim oğlan çok güzel vəziyyətlərdir kızım. Eşitirsən Rəna. Rəna. Rəna daş tövbətinə reaksiya verir. 6 aydır o gəlin gözləyir, yoldaşının yolunu gözləyir. Deyir, mən çox xoşbəxtəm ki, mənim yoldaşım getdi orada o mərkəzdə müalicə götürür. Müalicə götürür. Ona görə sağlam hər dünya şey deyirəm, çox gözəldir. Sadəcə gələndən sonra qorumalısan da kızım. Valla, demirəm, mən idi, bəlkə də bu yanlış olacaq, məni yanlış başa düşəcəklər. Sən həyatını dağıdıb, gedib ikinci dəfə heç vaxt xoşbəxt olmayacaqsan, görməmişsən. Onun niyyəti də yoxdur onun. Yəni, heç vaxt, yox, başa düşürəm, amma çox əziyyət çəkəcəksən. Sənin əziyyətin bu 6 ay olacaq. Bu 6 ayda sən... Bu sözləri sən 15 ildə ona desəydin, valla o dözərdi bu içkiyə. Sən bu sözləri də deməm sən ona. Rəna, çox özür istəyirəm. Hayır, Adıxan, buyurun. Amerika qardaşım, mən istəyərdim ki, bu cütlük razılığa gəlsin, xanım ayrılmasın. Vallahi Rəna xanım, biz də istəyirik. Bir dəfə də güzəşdən gedin və siz də oradan müalicədən sonra ailənizə sahib çıxın. Ailənizə sahib çıxın. Bax, mən onu düşünürəm. Vay, dədə, vay. Vallahi bu mənim ürəyim üzəcək. Əzizim, gör nə deyirəm. Əgər yaşasa, mən yaşasam, yəni yaş indi elə çoxdur, dayan bir dəqiqə. Yəni 6 aydan sonra müalicə elətiriz, bir şəxsən gedib o ailəyə baş çəkmək, mən böyük məmniyyətdən, İradə xanımla, biz ayda bir dəfə gedib qonaqlar olar. Ayda bir dəfə yalan olar, belə deməklərinə baxmayın, amma ildə bir dəfə gəlmək olar. 6 aydan sonra da, 6 aydan sonra. Valla, Rəna, mən məcbur eləmirəm, çünki bəzi şeylər danışıldı, bilindi, o kimdə əl-ələ tutub orada? Rəna, belə... Kim, sizin əliniz idi, elə bildim bunların əlləri də. Haq dünyasıdır, ha? Valla, mən də dedim, yəqin bunlar əl-ələ tutub. Buradan görmədim. Bir söz verdik, bir yerdə gələcək. Bir o ailəni qonağa olacaq. Hə, Zar, buyur, dağıt bu ailəni. Bax, müəyyən məsələləri bir gözündə canlandırmağı, təsəvvür eləməyə çalış ki, dedilər indi xanımlar da, ki, boşansan nə olacaq? Boşansan uşaqların aqibəti nə olacaq? Ay, qardaş, bildik. Mən həyatı boş deyirəm, amma Vüsal, mən... Vüsal, bir dəqiqə... Vüsal, bir dəqiqə səbirli ol. Qanundan üstün ola bilərmi sənin sözün? Yox. Gəl, gəl bir dəqiqə səbirli ol. Gəl, düzəltdin desən. Sənin o həyat prinsiplərin mənim üçün aydındır. Dünya baxışın və s. beylaxır. Mənim üçün aydındır. Yeri gəlsə, sənin də o hüququn, o ixtiyarın yox idi ki, o da bir kişinin qızı, iki kişinin bacısı idi. Yox idi ki, o qıza o zülümləri verəsən, adını da qoyasan, neyniyim, xəstəyəm, içirəm, uşaqların çöldə qaldığı vaxtlar, varmı belə bir hüququn, varmı belə bir ixtiyarın? Yox, yox, yox. Çox üzr istəyirəm. Bir dəqiqə, fikrimi bölmə də, qardaş. Fikrimi bölmə də, mən neçənci dəfədir fikir demək istəyirəm bu mövzuda. Bir dəqiqə səbirli ol da. Bir dəqiqə səbirli oldu. Bilirəm qardaşıdır, bilirəm. Mən də səhvini boynuma alıram ki, səhv ilə. Üsal, səhvi boynuna almaq hələ bu məsələnin 100% həlli deyil. Ən yaxşı halda 50% həllidir. Başa düşürsən məni. Səhvi boynuma aldın, götürdün, getdin. Nə dəyişəcək? Heç nə dəyişməyəcək. Və yaxud da, getdin, müalicə aldın, gəldin. Nə dəyişəcək? Yenə bu 15 il ərzində o kişinin qızının beynində o qalacaq, sənin uşaqların gözündə, yadında o qalacaq ki, bu qıza sən 15 il zülüm elədin, gün yaşadmadın, ocumun içində saxlamışam, ne deyirsən? Gedib, işləyib, fəhləlik, hamballıq, rəisliyi, müdürlüyü eləyib. Qısa edək, Zahar bəy, indi qərar nədir? Nə düşünürsünüz? Yəni, barışsın, barışmasın. Mən təklif edirəm, barışsın. Mən inanıram ki, Vüsal düzələcək. Amma sözüm Rəyanaya idi. Kəsmə sözümü. Sözüm Rəyanaya idi. Sən bu gün boşana da bilərsən. Məhbət xanım da sənə kömək eləyər, mən də, tağım əlim də, digər vəkil hüquqşünaslar da. Amma bu hələ məsələnin həlli deyil. Didi yoldaşlar, sən 3 övladın var, bir qız, 2 oğlan anladığım qədər. Dünən Nərminənin məsələsi yadındadır, etibarla Nərminənin.
Birdən uşaqların səni yox, atasını seçsə, heç bir məhkəmə qətnaməsi olmuş olsa da belə, dünən dedim sən eşidirdin. Uşaqlar zorla atadan alınıb sənə verilməyəcək. Ata içki aludətçisi olmuş olsa da belə. Bunu da gətir gözlüyün qabaq. Və uşaqlarını düşündə artıq biri gedir. Necə biri rahat ola bilərsən ki, uşaq orada necə qalacaq? Dünənləri bir video atmışdım, sizə xatırlayırsınız. Bəli. Ki orada bir... Gəl deməyə, uzun videoda, elə özü 8 dəqiqə idi. Mən mən təklif edirəm, Aqil müəllimin təklifindən razıyam. Qayıt, balalarımı yığ başıva, o müddət ərzində demirsən ki, nə bilim, uşaqlarımı pis yerlərə aparır, ona görə uşaqları atalarını seçir. Gel uşaqlarım, bir dəqiqə qardaş, xayiş elədim axı sənə. Əşi, o deyir də, mən demirəm ki, elə elədir, o deyir. Deyir ki, pis yer aparır. Qoyma uşaqları tək, qayıt o evə, o evdə bir problemi yoxdur. Aydındır, Zahar bəy, xarş edirəm, qısa edək. Üçal, sənin də indiki vəziyyətində şərt qoymaq kimi bir imkanın yoxdur. Sənə də təklif edirəm ki, elə burdan şərt qoyma ki, Rəna qayıtsın, mən ondan sonra gedim müalicə. Qardaş, sən burdan çıx, elə Bakıdasan, çıx Amil müəllimi hara göndərsən, ged müalicəvi al. Rəna səni seçirsə də, seçmirsə də, sən malicə ol, sübut elə ki, sən malicə ala bilərdin, yaxşı da ailə başçısı ola bilərdin. Aydındır. Gəlin görə tamaşaçılardan bir şey. Babəş dayı, nə qərara gəlmək olar, axsaqqal olaraq? Tamaşaçının fikri efirdə olan tamaşaçılarına inidir. Ayrılmaq o asan şeydir, ancaq ailəni bərpə eləmək lazımdır. Həm də bu uşaq axı, bu Vüsaldır, bu da istəyir onu, o da çox ürəklidir. 15 il dözmüsənsə, bu 6 ayca döz bala, sərinə mütləq... Onsuz da üzünü görməyəcəksən də o 6 ayca. Elə bir boşanmışsan. Bu qədər axsaqqal alınmışsan, sənə görməməzlər. İndi o qardaşlarını da bizim qardaşlarını da bizim qardaşımız olur. Yəni tərəfdarı sanki barışsınlar. Mütləq, barışmaq. Verin Arzu xanıma görmə. Arzu xanım, nə düşünürsünüz? Nə bilim, müəllim, mən heç nə deyə bilmərəm. Öz ailələrdir, özləri bilərlər. Yəni, inanmırsınız, Vüsala belə başa düşdüm. Vüsala inanmır. Verin mikrofonu, burada tamaşaçı deyir, inanmıram. Mən heç nə deyə bilmərəm. Babəş dağı, ötür mikrofonu bura, bax, Arzu xala başa düşdüm ki, inanmır Vüsala. Həmən kətdən də qorxur onu görə. Bəl, rahat. Mənim bacımın oğlu var idi. Aha, bir dəqiqə qulaq asaq. Mən bunların barışmağını istəyirəm. Ver indi qardaşına. Bax, gör, qardaşı nə deyir? Amma da o bayaqçı söz deyim, amma deyil. Yenə də öz fikirlərdir. Mən də bir qardaşımı durmuşam onun dalında. Amma şans yeri yoxdur. Amma öz fikirləri. Rəna bugün qərar verir. Mən nə də bazımı verməyəcəm ki, onu aparsın. Adın nə idi? Çox təəssüf. Nə? Bir dəqiqə, bir dəqiqə. Nazir. Nazir. Bugün Rəna əgər birdən qərar versə, bir şans verim, onunla incimərsən? Yox, mən kiməm ki, onun ailəşinə qarşı. Dəstək olarsan, amma yenə. Əgər birdən deyirəm, Rəna narahat olar. Mən belə başa düşürəm ki, bax, Rəna'nın qardaşı, bu qardaşı digər qardaşından fərqli olaraq dedi ki, yenə də hörmətlə qəbul edərəm, qarşılayaram. Bir dəqiqə nə olar? Yox, bir dəqiqə mövzunu dəyişək, qayıdıram mövzuya. Bura bir daimi tamaşaçımız gəlib. Mikrofonu verin mən oradan, zəhmət olmasa. Sakit olaq, başqa mövzu olaq. Gəl görün bura, gəl. Deməli, neçə dəfə də zəng eləyib, bu bizim daimi tamaşaçımızdır. Bir alqışlayaq onu ürəkdən, necə tamaşaçımızdır. Yəni, xəbərsiz verilişini, camat eləyim. Xəbərsiz verilişini də özü təbliğ edir, burada dayan. Deyir, o gündən gəlmək istəyir bu az gün ərəfəsində baxıb, izləyib ki, gəlsin, təbrik eləsin. O da gəlib, təbrik eləyib. Narahat olma, İradə xalı onu da elə bugün təbrik eləyib hələ. Eyb yox. Adın nə idi? Qənirə. Qənirə. Qənirə neçə yaşı var idi? 9. Ay, maşallah, dərsləri oxuyursan mı? Bəli. Mütləq oxuyursan. Hansı məktəb? Gəl salam deyək məktəbə, sonra səni yola salam. Xankəndi. Xankəndi. Oo, alqışlayaq. Xankəndi orta məktəbində təhsil alır. Neçənci sinif dedin? 4. Salam göndərsən mi buradan? Kimlərə? Hamıya. Hamıya. Bəs məktəb? Müəllimənin adı nədir müəllimin? Vəfa. Ay, sağ ol. Salam göndərməyək. Göndərək. Deyirəm də, deyirəm. Uşaqlara salam göndər. İzləyirlər axı səni. Gənirə, dinən mən... Hamıya salam göndərirəm. Müəlliməmə də, direktoruma da, sinif yoldaşlarıma da, dostlarıma da, hamısına salam göndərirəm. Alqışlayırıq biz balacağımızı. Bunu da mənə gətirim sən, hə? Mütləq qaydada. Bəli. Gör, bax, onların gözlərinə bax, o operatorları. Gör, onların yanında adama tort verərlər. Bax, bir onların deyir, seyirli xalatda deyir, bir onlara bax. Gör, xalatın sirrini onlara demək olar. Bu
bu dəqiqə otağa, ona görə sən bunu apar elə maşına qoy, oradan get. Can, təbrik edirəm. Çox sağ ol, Allah razı olsun. Atası da, babası da daha doğrusu. Babasıydınız da siz. Eşk olsun. Adı nə idi babanın? Atası. Demədi, yaxşı deməyə. Sağ ol, bir daha salam de hamıya, yola salım səni. Hamıya salam. Öpüm, get. Get sağ salama, alqışlayırıq və yola salırıq mütləq qaydada. Arzuman əmisi, apar bunu görməsin. Yaxşı, elə bu misalın tortu oldu bəlkə bugün. Bilmək olmaz işimizi, hə? Həyatı işi bilmək olmaz. Bir kəlmə deyim, bunu da. Desən Allah deyib, bu deyilə mən oturum. Yox, burada mən qardaşına biraz, bəlkə afsaqqal kimi incimiyim mənlə. Mən irad tuturam sizə, siz qardaşsınız. Bir ailə burada dağılır, özü də bacı tərəfsiz, deyiz ki, mən razı deyiləm. Yox, razı deyiləm, demə, dedi qərarlı. Yəni ki, yəni şans yoxdur, dedi, yəni belə, amma çox təəssüf. Bilirsiniz, bir nəfə bir mübahisə oldu bir yerdə. Bir ailə qayıdıb, dedi, hələ baxmıyor, dedi ki, mənə iki adam yığılıb desə ki, ya, sən düz danışmısan, ağzımı bağlayıb çıxıb gedərəm. Burada bütün baş studiyada oturan insanlar, bəlkə də baxanlar da bizə, hamısı sizə barışmaq təklif edir, xanım. Bu sizin həyatınız üçün, onun həyatı üçün, uşaqlarınızın həyatı üçün ən vacib məsələdir, barışmaq sürfdür. Amma anlayırıq, İbrahim müəllim, üzr istəyirəm, amma biz gəlin bunu da deyək ki, Rəyananın ailəsini də anlayırıq da. Yəni, gəlin özümüzü qoyaq o qardaşın yerinə, bacı nə vaxta kimi əziyyət çəkəcək, bacı nə vaxta kimi uşaqlarını parkda və s. və ilaxır. Nə vaxta kimi döyüləcək, nə vaxta kimi Vüsala zəng edəcək, Vüsal ona lazımı sözlərini deyəcək. Bax, bunları da anlayaq da biz. Axırıncı şansı verir. Aydın da, Anar, buyur. Deməli, bu tərəfə. Xanımı tam başa düşürəm mən. Yəni, bu işin içində bir əhli olan kimi deyirəm ki, yəni, asılı bir insanla eyni evdə yaşamaq, 15 il ərzində bu zülümlər görmək, yəni, Allah heç bir evə görsətməsin, yəni, bunu yaşayan adam bilər. Çünki tam anlaqsız olur, ancaq özündən başqa hamını günahlandırır o insan. Ancaq ondadır günah, bundadır, havada, nə bilim, quşda. Yəni, istifadə elədir. Evdə mənim evimə geçsəz, qapı pəncərə qalmıyor. Görürsən, özü də təsdiq deyil. Yəni, ona görə xanım, amma bir şey də var ki... Eləmə, eləmə. Amma bir tərəfi də var ki, bunun yolu var da. Yəni, burada yenidən bir hesabiyyət icad eləməyə dəyməzdir. Yəni, bunun yolu var. Yəni, bir çox insanlar düzgün həyata qayıdır. Bu problem nədir? Davranış modelləridir. İnsanda davranış modelləri yerində döyür. Bunu iynə ilə, nə bilim, dərmanla bu müalicə döyür. Buna rehabilitasiya mərkəzi lazımdır. Rehabilitasiya mərkəzi tam 6 ay ərzində bu insanın davranış modelləri dəyişəcək, həyata baxışı dəyişəcək. Bunu bir çox şeylər xoşbəxt eləmir içkidən başqa. Beynində bütün neyronları quruyub insan. Bəli. Mikrofona. Verirsənsə, üçüncüzdən şey... Ay, sağ ol. Xəsiyyət küsurları yanadım insanlar. Düz, düz. Hə, indi yaxşı. Nə deyərdir Rəyanaya? Yaxşı, de görüm. Nə demək istəyirsən Rəyanaya? Bağışlasın. Yəni, gəlsin ailəmizi bir yerdə saxlayaq. Gitsin evinə, evin eşiyinə gitsin. Mən də gedirəm. Müalicə. Və söz də verirsən ki, bu dəfə yaxşı müalicəni qəbul edirsən. Amma sən evə qayıdmırsan, buradan birbaşa müalicə edirsən. Başısı. Başı var. Oradan bura 200 kilometr yol gəlmiş. Çömə mi? Aha. Belə bir adım var, Rəyana. Laf istəyirsən, düşün. Geçsin müalicəsi. Mən demirəm ki, getməsin. Amma mən uşaq... Sən evə getməsən, mən getməyiz. Gördünüz, 6 ay mənlə vaxt istəyirsiniz, 6 dəqiqə özündə olmaq. O deyən, sən get evə, getmirəm də səninlə. Mən o evə getdim, axı mən... Uşaqlarımı bir araya getdim. Hə, Rəna, davam elə. Bab, yaxşı fikri, mən o evə getdim, axı mən nə? Axı, mənim uşaqlarım ki, qışdı, yay idi, gedib işləyirdim. İndi qışdı, mən uşağımı nə ilə saxlayacaq? Qardaş, qardaşım, qardaşım, səbirlə ol, yaxşı, Vüsaldan ayrıldın, üç uşağı da götürdün, getdin qardaşının evinə, hə, ora gedəcəksən, ayrılsan, ara gedəcəksən? Atamın evinə. Atanın evinə, orada kim saxlayacaq? Uşaqları sığınacağa qoymaq istəyirdi, yaxı. Razılaşmışdıq da biz, biz razılaşmışıq, danışmışıq. Uşaqları sığınacağa vermək istəyirdi. Xeyr, xeyr.
Mənə Məhəbbət xanım təklif elədi ki, sizin uşaqlarınızı mən danışdım, o dediyi yerlər ayrı Rəna, dedin Məhəbbət xanım da sağ olsun. Bəli. Dedi ki, təmənnası boşanmağın da eləyirik. Hətta verilişimizin adından da müraciət elədi, amma vergil qoymuşam. Mən onu təsdiqləməsəm, uşağın anası ola ola, uşağın atasının pəncərəsiz də olsa evi ola ola, niyə sığınacağa yerləşdirir məlum? Uşaqları bir araya gətməsin, bir ocağa yığmaz. Onlar sənin bağlarını. Məlum, mənim anam baxıb uşaqlara. Bir də icazə verin, bu da getsin, necə deyim, müalicə olunsun. Toplayın, bir ocağa gəlin, qızım. O üç dənə uşaqları siz, anasız, siz uşaq əziyyət çəkmişsiniz. 15, ay qızım, 15 il dözmüsən, bu 6 ayda dözlə. Bir 6 ayda, ondan sonra alınmaz. Sözü deyirik də. Dözün də, qardaş, siz də dözmüsünüz, ay qardaş, bacının qardaşı, xahiş edirik. Xahiş edirik, yenə imkan verin, bunlar bir araya gəlsinlər, bu sonuncu dəfə. Nə üçün uşaqlarını bilin? Deyə belə imkan verir ki, getsin. O hara gəlmişdir ki? Nə fərqi var, nazir? Nə fərqi var ki? Sizə qalmış orada qalmış. Ver mikrofonu Rəna, ötür bir də arxaya görə, bax, qardaşından təklif gəlir. Bax, elə siz... Xeyr, bir şərtlə. Ay, nazir. Xeyr, onun qaynənəsi kimi gözəl insan yoxdur. Qardaşları olsun, bacıları olsun, gözəl insan yoxdur. Nazir, təklifi bir də deyil, belə tək deyirsən ki, o getsin müalicəyə, mən hələli bacımı saxlayıram. Mən saxlayıram, qardaşım saxlayır, atam, anam. Özü də saxlayır. Amma qayıdıb gəlsə, sağlasın. Qayıdıb gəlsin, ailəsin görsün. Özün doğrusu. Özün doğrusu. Qəti şəkildə. Amma qəti şəkildə deyir, anam xəstədir, anam xəstədir. Mənim anamın yanına getməli. O da indi anan yada çox danışmayacağım. Anamı, o ara gəlib. Danışırdır, ata, iki qızı var, iki oğlu var. Hər kəsən ocağa gəlibsən, kötü gəl. Kötüqdə oturmuşam mən. Gedəcək, kötüqdə oturacaq. Axı, sizin nə fərqi var? Sizdə qalmış, orada qalmış. Fərqi odur ki, nə yiyib içəcək? Siz kömək eləməyəcək, orada kömək eləməyəcək. Atonun evində qalanda kömək eləməyəcəkdin. Demirsən ki, qardaşları gözəl insandı, Vüsalın. Qardaşları baxacaq. Heç kim yaxın gəlmir ona. Heç kim yaxın, imtina yiyəcək. Ayşı, qaynanası nə yiyəcək, ondan yiyəcək də, soğan çörə yiyəcək. Anam baxır, anam. Qardaş, anası nə yiyəcəksə, ondan yiyəcək. Anada nəyə verəcək? Anamız kredi ödəyir. Başa düşdüm də, indi bu adam müalicəyə gedirdi. Ay qardaş, imkan verir. Qardaş, getsin də, biz bir söz demirik ki, bacım qalsın bizim yanımızda, getsin müalicəyə. Bilirsən, deyir, hovar dağa qaldırır, hovar dağdan indirir. İşin düzələninə getmək lazımdır. Bunun nə fərqi var, sən harada qalacaqsan? Məsələ, burası bu gedir də müalicə. İstəyirsən orada qal, razılığa gəlin ki, bu müalicədən gələndən sonra təzələrinə ailə bərpa olacaq. Fərqi yoxdur, harada siz qalın. Rəna xanım, sizə... Qardaşınızın razıdır, Sən bir daha mən. Bəzi şeylər dedi, Vüsal mənə deyir, anam xəstədir, anamın problemləri var. Allaha. Mən heç çörək qalmamışam, anam alıb. İndi qulaq asaq, qardaşı nə deyir? Neçə dəfələrlə olub da, ayda ən aşağısı 4-5 dəfə olub bu şey. Özü təsdiq eləsin. Yəni neçə dəfələrlə olub. Döyülüb gəlib bizdə qalır da, gəlmir də. Kimisə göndərdi, ya müəllim, ya aqsaqqal, ya məsələn sözü keçən adam, ya seyid. Gəlirdi. Atqaz eləmirdi atam, anam. Yəni, ayıbdır, kətçilikdir, aqsaqqal gəlib qapıya. Biz söz demirdik. Belə-belə, bax, gəlib çıxıb bir yerə. İndi də ki, özündə şans yeri qoymuyor. Biz razıyıq, getsin mənim atamın, anamın evində bir dəyə pəncərə qalmıyor. Çünki biz ondan zəif oğlanıq. Biz də gedib onun pəncərəsini qalsın qararıq da. Kimin? Sənin pəncərəsin. Bəli. Subut deyirim sənə. Bir başa lazım deyir burada. Sən özün öz övladı yoğur. Get Rəna gəlin qapısından hunduşqa qaz oğurlar, ördək oğurlar. Hansı valideyn eləyər buna? Səs yazları var. Verilsin də Amil müəllim o səs yazları. Mən qulaq astım. Yəni, vallahi, mən dəyərləri qoruyuram. Vallahi, istəmirəm hər şeyi verək, hər şeydən danışaq. Sən gələsinə beləsi var rayonunda. Beləsi var rayonu polis şöbəsindən maraqlana bilərsiniz. O polisdən məlumatım var yeri gəlmişdən, onun sorğusu olub dəfələrlə düşməyi. Daha ilk dəfədə açıqlayıram. Polisə düşməyi ilə bağlı sorğu vermişdim. Biz demirik boşanma. Boşanma söhbəti demirik. Razıyım. Boşanmanı saxlayıram deyir. Bu qalır bizlə. Mən başımla cavab deyim onu, o mənim qriyyətimdir. Rəna'nın tərbiyəsinə söz ola bilməz. Rəna'nı biz görməyi ilə, davranışı ilə bəlli. Vüsal, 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 bir dəqiqə. Sən düz başa düş bizi. Biz nə deyim? Nə idi oğlan adı? Nazir, bir dəqiqə, Vüsal. Getməyəcək, sən 40 eləyəcəm. Yox, 40 eləmə, qulaq as, bir dəqiqə. Bir dəqiqə, xahiş edirəm. Qaytar mikrofonu. Rəna, qulaq as, Vüsal. Vüsal, Vüsal, sakin. Mənim nə əmdir o? Yox, sənə isə demədi, bir qulaq as, bir səbir, yox, bir dəqiqə, xahiş edirəm, bir dəqiqə.
Rəyananın abrına, həyasına, tərbiyəsinə söz ola bilməz. Və heç kim neçə deyə bilməz. Üstə gəl, hələ yaxşı ki, Vüsalın arvadı Rəyanadır. Yəni, Vüsal bunu bir dəfə eləyib bilsin. Yaxşı ki, Vüsalın arvadı Rəyanadır. Başqası deyil. Yəni, hamıya aid eləmirəm, amma Rəyananın biz duruşunu, oturuşunu, gəlməyin, Rəyananın sinif yoldaşlarına kimi bizə onun məlumat veriblər, necə tərbiyəli və biz onsuz da görürdük. Bura yenə də deyirəm, aid ekspert gəlir, elə hərəkətlərindən tanımamışam. Tamaşaçılar zəng eləyəndə, mənə görüntülə atanda o sənin sözünün olmasın, kırt eləmişəm. Demişəm ki, gəlməsin bir də bura. Amma sənin yaxşı ki, arvadın Rəyanadır. Sənin arvadın, indi bilmirəm, o da orada mübarizəsini aparır, düzdür, bu da deyir, anam təkdir, anama kim baxacaq, bu da buradan qalıb kəsilməz vəziyyətdə. Oynanım da, deyirəm ki, səhv eləmişəm, iminlə, o mənim evimə getirəm. Məndən düşüblər nidarəcəyə, necə deyir, iminlə, mənlə. Rahat, sən get yenə müalicəyə, bu dəqiq buradan durub sənin evə gedir, ola bilə bir aydan sonra, 10 gündən sonra, 20 gündən sonra durub sənin anonun yanına gedəcək, amma sən, bu dəqiq Burada ağa mənəm, mən belə... Yox, olmaz o. O cür olmaz. Sən get müalicəyə, bir 10 gündən sonra, bəlkə bir aydan sonra o xanım çox görürəm, Allah canınsa, tərbiyəli, mədəni, əsilli, nəsillidir, qardaş tut. Özü götürüb uşaqlığına gedirir şəhərin anı o yanına. Sən götürmürsə, yox, bu da gidməyəm, anam, mən gidirəm. Elə şey olmur. Sən 15 idi, sənə trikkova dözüb, indi sən bir ay... Nə ilə dözüm? Trikkasını. O nə deməkdir? Yəni ki... Hər cür hoqqasına. İdarəcüməyin evin başqa forması. Yaxşı sözdür. Bilə işimizi audio-vizual sonra bizi cərmələməsinlər də. Yəni, bilə sözümüzü ki. Sən gecmişə sığınacaq. Belə deyək. Əgər elədirsə, mən üzr istəyirəm. Əgər o sözdə deyir, problem yoxdur. Amma yenə də İbrahim müəllimə 2% vıraram. Mən verdim cəzasını. Siz bir də bizim kanalı cəzalandırın. Yəni ki, hər cür hoqqa. O mənada. Qapı pəncərə sındırıb, trikkadır da bu da. Bəs bənədir. Bura bizim zonu trikka deyilər. Gedib qapını pəncərəni sırıb, taqqa durub. Var mı şimal bölgəsində aramızda kimsə? Xırt söz nədir? Yox, xırt söz nədir? Xırt kəsib atmaq. Xırt dedi, xırt sözü. Xırt dedi. O talış sözü de, qısa elə. Doğrudan. Xırt sözü. Trikka da bizim şimal bölgəsidir. Xırt sözü talışdır da, masalı da. Talış da anası. Xırt sözü talışdır, qısa elə. Trikka da bizim şimal. Yaxşı da İbrahim, mən bildik də bu. Xırt yox, xırt. Yaxşı, Rəna, hər şey bir qırağa. Deyim ki, Məhbət xanım da yazıb bu dəqiqə mənə. Uşaqların sığınacağı danışılıb, mən okey verməsəm, onlar ora yerləşdirilməyəcək qəti şəkildə. Hər halda artıq oğlun da səndən deyil. Yəni, özüm bilərsən, mən düşünürəm ki, ya bu gün qərar ver, ya da bir-iki günə qərarını ver. Xanım, bir dənə canaşlı bir dənə söz deyəcəm. Alə dağıtma, nə var ki? Nə var ki, alə dağıtma? Onun oğlu qızı yoxdur. Özümə verək o sualı. Kimə verirsiniz? Mən özümə bilirəm. Mən bura nəyə çıxmışam ki? Danışma. Sözümü yekunlaşdırım. Yekunlaşdırım, çox xahiş edəm. Yəni, qərarını ver, bir daha danışın. Bu milyonların qabağında artıq Vüsalın sözdür. Mən onu digər o mərkəzə eləşdirdiyim adamların deyə Arzuman bilir, Kamran bilir. Sonra necə videosunu çəkirəm və onunla bir tək-bətək söhbət edirəm bu müalicədən sonra. Və o əsas müalicə üsulu mənim otağımda baş verir sözünü dizi. Kişi sözü. Hələ onun içində çox şeylər var. Nəysə, yəni bunu mən eləyəcəm ona. Yəni hər detallı məşğul olacaq da. Yəni, qalır sənin bir qərar verməyin. Bir dənə empati qur, bundan sonra laf iki gün düşün. Aytən xanımın nömrəsini verirsiniz, Vəfə xanımın nömrəsini verirsiniz Rəyanaya. Düşünsün ki, fərz eləsin, boşandı, ayrıldı. Bu iki uşaqla necə olacaq? Mən gördüm o uşaqların atasına meyilliliyi və sənə bir daha təşəkkür edirəm ki, sən atası bu vəziyyətdə olmasına baxmayaraq, heç bir atasına qarşı fikir ayrılığı yaratmamışsan, əksinə oğul, məsələn, uşaq vaxtından da 15 il az deyil. Desəkdə, atam belə, atam belə, atam belə, atam belə, məsələn, o sənə qarşı gəlməzdi. Amma o da sənin bəli, öz ailəndən aldığın tərbiyədir. Bax, bunu dönə-dönə deyirəm və əminliklə deyirəm. Hər adama da demirik bu sözü. Düşünürəm ki, indi qərar verə bilməyəcək. Qoy bir Aytən xanım bizi izləyir, yazıb mənə. Vəfa xanım. Hətta 40 diyanda bir dəqiqə. İki... Allah haqqı borc alıb gəlmişəm. Mən həll eləyəcəm də onu da boy. Sən de mənə zəng eləsəydin, mən onu da həll eləyirdim. Rəna, indi istəyirsən qərar verməyə, yoxsa düşünmək istəyirsən? Qazanlığa ehtiyac yoxdur. Həm körpəm, oxuyan körpəm bir həftədə təhsilindən qalır. Heç 6-cı sinif şagirdədə 6 ili bir həftə dərs bıraxmamışdı. Mən o gün dedim, birinci dəfə gələn günü dedim. Yəni, ümit yerim yoxdur. Ona inanan yerim yoxdur. Mən də gedim bir arada. Ay oğlum, indi bər bax. Sənə qurban. Sən evə gətirmizə mən... Ay atam. Mən körpəmi sağlamak üçün gedim.
Körpəyə qulluq eləyir. Mikrofona. Ne demək istəyirsən? Vüsal, Vüsal. Bəndi sən şərt qoyursan da, şərt qoymasan. Şərt qoymuram. Mikrofona. Canım oğlum, geçsin evə. Mənə ev ver, and olsun ha, mənə ev vermirlər. O bunların uşaqlarındır, uşaqların. Mənə ev verən yoxdur. İndi gör mən nə demək istəyirəm. Bax, sən deyirsən ki, mütləq o evə getməlidir. Bəli. O da deyir, mən mütləq boşanıram. İndi sən təsəvvür elə ki, adam boşandı, ayrıldı, getdi. O öz aləmində boşayır. Ay sənə qurban olma, o aləm yox, onun qanun boşuyur. Sənə qurban, ona görə də razılaşın. Sənin üçün nə fərq var? Daha yaxşı, sənin övladların qarantdadır da, o uşağa baxacaqlar, onun müalicəsini eləyəcəklər. Sən orada müalicə olmayacaqsan və ailə hər iki tərəfdə sağlamlaşır və gəlir 6 aydan sonra, gəl, bəlkə də müəllimin sözü olmasın, 2 aydan sonra xanım görəcək, sən vəziyyətin yaxşıdır. Başqa dönüm, kənddir, kənddən gəlib bu, kənd bilirsən nədir? Bilirəm oğlum, mən özüm kənd qızıyam. Kənd qızsan, kənddə nə danışırlar, burada oldu, olmadı. Sənə qurban olun. O simsiz teleqramlar var da, hə? Yaşamayın həyatı. Sənə söz deyim, sən deyib, orada anonusda dedin, ha, evdən qaç, evdən qaç. Ha, deməmişəm, onu iki gündür boynuma qoyursan, deyirəm, evdən gəlib. Evdən çıxıb və qayıtmayıb. O anonsu tapıb göstərərsiniz, bu da rahatlaşır məndə. İndi qoy bir dənə düşünsün, qoy bir dənə təşəkkür, bağlayın mikrofonları. Mən bir təşəkkür edim, sonra söz verəcəm. Hər halda... Digər məsələlər var. Biz indi tamaşaçılarla sağollaşsaq da burada davam eləyəcək mütləq qaydada. Və qoy bir... Rəna, biz 2 dəqiqə səni gözləyək. 2-3 dəqiqəlik. Nə ola? Bəlkə tək-bətək söhbət eləyəsən. Dəfə deyir, mən bu verilişə çox baxmışam, hamıya kömək edibsiniz, ancaq nədənsə mənə kömək eləmirsiniz. Mən nəyə edirəm? Kömək edirsiniz. Ha? Aa, mən nə deyirəm, mən yazıq, mən sizə görə, gəl tamaşaçılarla sağollaşaq, biz davam eləyək burada, tamaşaçılarla sağollaşaq, kanalı dəyişməyin, hələ o Cəllabad idi, biləsi var idi, haraydı o ağac? Cəllabad, Cəllabadın o məsələsinə də baxın, rəylərinizi yazın mənə, hələlik.